Yaxşı gəlir. Okey. Öncəliklə hər birinizi salamlayıram. Katıldığınız için ayrıca teşekkür ederim. Bu arada benim ekranım bir saniye. Özür istedim. Gəlin ekranı sharing eləməyə çalışaq. Rəşad Bey, mən sharing eləyə bilmirəm. Enable eləyə bilərsiniz, zəhmət olmasa. Aha, enable elədim. Elədim. Okey. Enable elədiniz. Okey. İndi mənim ekranım görsənməlidir. Görsənir mi? Bəli, bəli, görsənir. Okey. Təkrar hər birinizi salamlayıram. Öncəliklə, dəyərli vaxtınızı ayırıb bu webinara, yəni Rəşad Bey'in təşkilatçılığı ilə təşkil olunan son webinara katıldığınız için minnettarım size ve Rəşad Bey'e de bu təşkilatçılığı için ayrıca öz dərin minnettarlığımı bildirirəm. Gəlin, mən öncəliklə PowerPoint presentationla başlayayım. Sonra bir sonraki 45 dəqiqə ərzində danışacağım mövzular haqqında daha detaylı sizlere məlumat verməyə çalışım. Öncəliklə, diqqətinizə çatdırıram ki, bugünkü, üzr istəyirəm, çox üzr istəyirəm. Bugünkü mənim danışacağım mövzular ancaq Office 365 və Excel desktop versiyası olan 2019-cu il versiyasına əlaqəli olan mövzulardır. Yeni dinamik funksiyalar və XLOOKUP, LED və LAMBDA funksiyaları haqqında məlumat yəni veriləcək bu 45 dəqiqə ərzində. Özüm haqqında qısaca məlumat vereyim. Adım İlqar Zərbəliyevdir. Microsoft Certified Trainer'ım. Microsoft'un bir sıra sertifikatlarına sahibim. Bunların içərisində Azure produktları üzrə olanları var. Eyni zamanda Power platformu üzrə olanları var və data analitikasına əlaqədar olan bəzi sertifikatlara sahibim. Deməli, bizim prezentasiya cədvəlimiz 8-də belə deyək, başlayır. Yəni 8-də başlayıb 8:45-də qurtarılması planlaşdırılır. Fasilə yoxdur. Onu da ayrıca diqqətinizə çatdırım. Və eyni zamanda bir digər xüsusiyyəti də vurğulanmaq istəyirəm ki, artıq vaxt bizim danışacağımız mövzular haqqında olan vaxtlardır. Yəni belə deyəkim ki, deməli, mən sizinlə 2019-cu il versiyasında hazırda mövcud olan və eyni zamanda Office 365 versiyasında mövcud olan yeni 6 dinamik funksiyalar haqqında danışıqlar eləyəcəyik. Bir saniyə, özür istəyirəm. Okey. Və nəzərinizə çatdırıram ki, bu dinamik funksiyalar, baxın, məhz burada gördüyünüz olan funksiyalardır. Gəlin, bir-bir bu funksiyalar haqqında mövzulara toxunalım. Birinci, mən sizinlə filtr funksiyası haqqında danışacağım. Filtr funksiyası necə biz istifadə edə bilərik, özəlliklərin nədir, sintaks nədir. Filtrdən sonra biz unique funksiyası haqqında sizlərlə fikir mübadiləsi aparacağıq. Ondan sonra sort və eyni zamanda sort by funksiyaları. Və bu funksiyaların bir-biri ilə necə işləyəşi haqqında da ayrıca fikir mübadiləsi aparmış olacaq. Sonrasında isə render ray və sequence funksiyaları haqqında sizlərə məlumat götürəcəm. Yəni, bu mənim planımdır. Və daha sonra isə biz VLOOKUP, HLOOKUP, LOOKUP və digər LOOKUP funksiyalarını əvəz edən HLOOKUP funksiyası haqqında təməl məlumatlar, bilgilər veriləcək və eləcə də LED və LAMBDA funksiyaları haqqında bilgilər çatdırılacaq. Mən indidən sizə müvəqqətlər arzu edirəm. Hər hansı bir sualınız olursa, zəhmət olmasa chat box-da yazın və yaxud da ki, əl qaldırıb sualı soruşa bilərsiniz. Gəlin elə bu təqdimatdan sonra biz sizinlə bərabər deməli, öz dosyamıza, yəni faylımıza keçid alalım. Nəzərinizə çatdırıram ki, ümumiyyətlə, belə bir şey mövcuddur ki, yəni, bilirsiniz ki, Excel iki versiya şəklində işləyir. Yəni, biri desktop versiyası və biri də subscription. Yəni, desktop versiyaları, aydın məsələdir ki, hər 3 ildən bir onlar yeniləməyə tabi tutulurlar. Məsələn, 2007, 2010, 2013, 2016 və 2019. Sadəcə, 2003 versiyası ilə 2007 versiyası arasında 4 illik bir fərq mövcud olmuşdur. Və hər ən son versiya da bunun online versiyası, yəni subscription versiyası mövcudluğunu qorumuşdur.
Biz hal-hazırda desktop versiyası olarak 2019-cu il versiyasından istifadə edirik. Və subscription gəldiyində isə subscription-da biz 365 Office dediyimiz o özəllikdən istifadə edirik. Ümumiyyətlə, məsəl üçün, əgər fikir versəniz, gəlin, mən bu hissədə, baxın, zərbə ilə bilqar və şəkilim olacaq. Yəni, mənim aylıq Microsoft ödəməli, yəni subscription versiyasıdır. Və burada da bir daha önəmli nüans var. Hansı ki, fikir versək, baxın, bu hissəyə görürük ki, və eyni zamanda bu hissə, Office Insider denilən bir hissə. Baxın, burada Office Insider'da beta channel var. Mən beta channel'a üzvəm. Bu deməkdir ki, Excel-də yeni çıxan hər hansı bir şeyi mən yəni həftəlik olaraq izləyə bilirəm və kompüterimdə görə bilirəm. Dolayısıyla, siz Office 365 versiyasının hər nə qədər üzv olsanız da, eyni zamanda, yəni o Office Insider channel'ını doğru şəkildə seçməniz təqdirə layiqdir və istənilməkdədir. Okey, deməli, 2019-cu ildə, Office 365-də biz, belə deyək, baxın, bu 6 dənə funksiya istifadəçilərin təqdimatına sunuldu. Həmin bu proqramları 365 istifadəçiləri istifadə edə bilirdilər. Amma 2019-cu il versiyasında istifadə edənlər həmin bu 6 deməli, dinamik funksiyalardan istifadə edə bilmirlərdi. Artıq 2020-ci il ikinci yarısında 2019 Excel versiyasının desktop versiyasında artıq bu funksiyalar öz aktuallığını tapmış oldular. Bəs yaxşı, belə bir sual meydana çıxır. Biz daha əvvəllər nədən istifadə edirdik? Ümumiyyətlə, deməli, belə bir anlayış var idi. Control, Shift və Enter. Düymələr kombinasiyası. Belə bir yəni, düymələr kombinasiyası mövcud idi. Və buna da legacy formula denilən bir anlayış vardır. Legacy formula ingilis dilində. Bu nə deməkdir? Əgər siz hər hansı bir əriyə, yəni diapazona, buna range-li deyə bilərik. Məsələn, bizim timsalımızda bura. Əgər biz istəsək ki, məsələn, həmin burada yazılanları, quantity ədədləri biz qiymətlərlə bir-bir vurub, hasilini tapıb və məhz bu göstərilən diapazona əgər tətbiq eləmək istəsək, məhz biz görəcəyiniz Ctrl-Shift-Enter tuşlarının kombinasiyasından istifadə mütləq etməliyik. Əlbəttə ki, bunun özləməsiz plusları, yəni plus deməyək artıq, dinamik funksiyalar çıxdıqdan sonra bəzi məhdudiyyətləri vardır. İndi bu məhdudiyyətlər nədir? Biz onu inşallah, yəni indi mən sizə anlatacağım. Bir də bir şey diqqətinizə çatdırmaq istəyirəm ki, ümumiyyətlə, Excel-də hər yeni nə qədər versiya çıxsa da belə bir anlayış var. İngiliscə ona compatibility deyirlər. Bu nədir? Bir öncəki versiyada mövcud olan özəlliklərin qorunub saxlanması. Məsələn, bu günlərimizdə concatenate, məsəl üçün, funksiyası var və yaxud da ki, gəlin elə bərabər yazıb mod funksiyasını yazsaq, baxın, burada belə bir şey görürük. Fikir versəniz, mod, baxın, burada belə bir işarə var. Həmin bu işarədə üst bucaq şəkilində və əslində sonradan görürük ki, mod single və mod mult kimi funksiyalar özünü biruzə verib, amma bu, yəni mod da öz compatibility yəni prinsipə əsasında özünü belə deyək qoruyub. Və eyni zamanda belə timsaldan concatenate, əgər yanlış xatırlamırsa, concatenate. Və gördüyünüz kimi, 2019-cu versiyasında concat funksiya çıxdı, həmin bu concatenate-i əvəz etdi. Amma yenə də concatenate öz compatibility, yəni daha ola bilsin ki, sizin Excel faylınız əvvəlki versiya olsun və o versiyada bunu istifadə etmə nöqtəyi nəzərindən yenə də 2000, yəni ən son Excel versiyasında bu şəkildə özünü göstərmiş ola bilir. Bizim misalımıza qaydanda isə, gəlin bunu həll eləməyə çalışaq. Öncəliklə, verilən diapazonu seçirik və klaviaturadan bərabər işarəsini daxil edirik. Birinci olaraq biz, mən yəni release eləmişəm hər şeyi, yəni heç nəyə toxunmuram, sadəcə mouse-la bu quantity, ədədlər yazılan hissəni seçirəm, seçdikdən sonra vurma işarəsi və vurmadan sonra price olan bu kolumu seçirəm. Seçdikdən sonra isə, baxın, Ctrl-Shift-Enter düymələrini, yəni sıxdığım zaman həmin mən cavabları ala bilirəm. İndi məsələ bundadır ki, məsələn, mən hər hansı bir ədədi buradan silə bilmirəm. Yəni, özür istəyirəm,
Yani heç bir dəyişiklik formada eləyə bilmirəm. Bunun üçün mütləq və mütləq Ctrl-G düyməsi var. Yəni Ctrl-Go və hətta Go Special. Yəni desək G. Yəni bu düyməni mən sıxsam, belə deyək ki, Ctrl-G, gəlin Special açılır. Special-dan sonra, məsəl üçün, mən nə edə bilərəm? Yəni, hesab biləcəyim, məsəl üçün, Current Array desəm, OK desəm, artıq Current Array seçilir. Məsəl üçün, bunları silə bilirəm. Yəni, belə uzun bir yol izləyə bilirəm. Və nəzərinizə çatdırım ki, artıq yeni 2019 yəni 2019-cu il versiyasında mövcuddur, amma Office 365 beta channel-dan istifadə edənlər 2019-cu ildən bu yana məhz bizim biraz sonra danışacağımız yeni dinamik massiv funksiyaları haqqında belə deyək ki, bilgilər yəni bunları daha yaxşı istifadə etməyə başladılar. Mən inanıram ki, Excel-lə məşğul olan adamlar Leyla Qaranini çox güzel tanıyır. Leyla Qaranini buradakı belə deyək ki, funksiyalarla bağlı, məsəl üçün, bir unique funksiyasının belə deyək ki, istifadə elədiyi, sunduğu, qazandırdığı imkanı digər funksiyalar və eləcə də Countifin köməyi ilə 15 dəqiqə bir videonun, yəni Excel dahisi, milyondan artıq subscriberi olan bir insan izah edirdi. Amma biz məhz bu yeni dinamik massiv funksiyalar vasitəsilə bu kimi özəllikləri dəqiqələr deyil, saniyələr ərzində özəl bir şəkildə yerinə yetirə bilərik. Gördüyünüz kimi burada bizim randomlı datamız var. Mən bu adları Azərbaycan kişi və qadın adlarından ibarət listədən tapmışam. Uyğun olaraq cinslərini göstərmişəm. Göstərim. Və şöyle doğum işə başlama tarixini, maaş, yəni onların performans dərəcələrini və eyni zamanda müdürlərini göstərmişəm. Birinci mən filtr funksiyasından başlamaq istəyirəm. Eləcə də əminəm ki, Rəşad bəy bu faylları paylaşanda bir şeydə diqqətinizə çatdırım ki, mən bu dərsə başlamadan əvvəl yeni dinamik functions tutorial, yəni belə bir tutorial hazırladım. Bu məlumatlar Microsoft'un, deməli Microsoft docs.microsoft.com yəni saytında məlumatlar var. 13 səhifəlik belə bir bilgi hazırladım. Burada da istənilən mövzularda demək ki, biz yəni bilgiləri əldə eləyə bilərik. Okey. İndi isə filtr funksiyasının davam edək. Yəni filtr deyəndə biz ağla bəzi şeylər gələ bilir. Məsələn, deyilə bilir ki, axı biz bilirik ki, datadan məsələn, Excel-də data təbindən advanced filtr özəllikləri var. Və yaxud da ki, elə mən buradan istədiyim filtrləri seçə bilərəm. Bir şeydə nəzərinizə çatdırım ki, Excel-də option, feature, yəni özəllik və ya funksiya ayrımını etmək lazımdır. Funksiya ilə sizin elədiyiniz hər hansı bir işlə, belə deyək ki, daha çox dinamiklik və professionallıq qazandırır sizə. Yəni, və həm də vaxtınızı çox almır. Amma, məsəl üçün, əgər biz istədiyimiz filtrləri buradan, yəni bu drop-down düymələrdən seçərək eləməyə çalışsaq, o zaman bunun heç bir belə deyək, yəni anlamı qalmış olmayacaq. Yəni, heç bir professionallıqdan söhbət gedə bilməz. Məhz elə bu niyyətlə də filtrdən başlayalım. Məsələn, mən həmin bu dosyada birinci olaraq, belə deyək, burada yəni göstərmişəm məsəl üçün müdürlərdən qafura, qafur bəyə müraciət ilə, yəni ona aid olan insanların istəsini versin. Ümumiyyətlə, bundan əvvəl biraz da istəyirəm ki, bu dosya haqqında belə məlumat verim. Baxın, burada Excel Official Table deyilən bir anlayış var. Bu nə deməkdir? Bəzən buna Excel Table da deyirlər, bəzən Excel Smart Table da deyirlər və yaxud da ki, Excel Official Table. Nə deməkdir bu? Pardon, məsələn, kursoru buraya qoyduğum zaman görürəm ki, həmin bu hissədə Table Design, yəni Contextual Menu meydana gəlir. Və eyni zamanda bunu tıqladığım zaman görürəm ki, mənim bu dosyamın adı datadır. Yəni, bu deməkdir ki, mən buradan datanı seçdiyim zaman avtomatik olaraq mənim bütün dosyam, hansı ki 103-də bitir, bu dosyanın adları, belə deyək, seçilmiş olur. Okey, indi mən istəyirəm ki, və bir dənə belə bu dosyalarla işləyəndə bir özəlliyi var. Baxın, bu adlar, yəni bizim data table-ımızın header-larıdır, başlıqlarıdır. Məsələn, mən bura deyək ki, yazsam ki, məsələn,
Data, çünkü data benim table'ımın adıdır, onu size gösterdim ve böyle bir işaret çıktı. Ondan sonra square bracket, yani bir dakika, hazır İngilizce dersim. Yani kvadrat mötərizə açsam ve gördüğünüz burada header'ler seçsem ve kvadrat mötərizəni bağladığım zaman, enter tuşuna bastığım zaman otomatik olarak benim data adlı table'ın header'lerini distribute edilir. Yani basit bir işlemdir. Ve indi bunun altına, mesela ki, ben istedim ki, bakın burada tutalım ki, Gafur Bey'e hansı işler report edilirse onun adını yazsın. Bunun için öncelikle beraber deyirəm filter. Filterden sonra bakın array var. Benim array'im nedir? Yani sintaksisine fikir verirsen array'im data table'dır. Data adlı table'dır. Data seçildi. Virgül deyirəm. Bir şey de dikkatinize çatdırım ki, ola bilsin aranızda Rus Office, yani Rus Office versiyasını istifadə edən varsa həmin burada virgül deyil, nöqtəli virgül olabilir. Yani bunlara sadece küçük bir nüansdır, ama dikkat etmekte fayda var. Ve ikinci olarak ise, ben bildirmek istedim ki, bakın include gelir. Include'da ben şartımı veririm. Şartım neden ibarətdir? Include'da şartım ondan ibarətdir ki, mesela burada, yani bu insanların adları hansı ki yazılıb, onların karşısında kafir olmalıdır. Dolayısıyla data yazıb, yani datamı, array'imi seçib, square bracket'le, yani kvadrat mötərizə ilə, bakın burada ad var, ad var. Adı seçirəm, tab, square bracket'i bağlayıram, beraber deyirəm, ne yazıram? Yazıram, yani ikili dırnaq arasında, gəlin yazalım, kafur. Okey, mötərizəni bağlasam, enter tuşuna bastığım zaman, görürəm ki, burada artıq mənim, belə deyək ki, bir xətam var. Bu hata neden ibarətdir? Gəlin, həll edilmiş versiyamızda görürük ki, fikir versək ki, yəni, deməli, biz dosyanın adını burada bir hardasa bir balaca bir xəta elədik. Yəni, gəlin, dosyamızın adına yeniden baxalım. Datadır, doğrudur. O zaman yeniden, əgər filtr yazsaq, veya da ki, okay, filtr yazalım. Filtr ve filtrdən sonra array'imiz data. Okey, data'nı seçtik. Virgül desek, burada data, bunu seçip aynı zamanda tak ad, özür istedim, ben ad, bəli, ad, mötərizə bağlansın, bərabərdir, kafur. Okey. Deməli, bir, ola bilsin ki, burada yenə calculation xətası var. Bu xətanı İnşallah. Tak, bir dakika buradan bakın. Orijinal müdür ve Yani sütun çok müdür, da olmadı. müdür, Neler? müdür, müdür sütunu. Siz alt sütunla oturursunuz ona göre. Anlamadım. Data da alt sütunu yok, müdür sütunla oturmalıydınız. Orada kiçik bir tane problem yarandı. Bəli, Gafur sizin müdür olabilir. sütunu. Düzdür, düzdür, haklısınız, doğrudur, doğrudur, düzdür, düzdür. Burada olmalıdır müdür, haklısınız, bəli. Burası iki tane dosya var, iki tane dosyanın yeni düz olmalıdır, bildim, bəli, doğrudur. Ve gördüğünüz gibi, teşekkür ederim Rəşad Bey, ve doğruduğunuz kimi data müdür, yani data, tüm array, bütün array ve müdür, hansı ki kafra beraber de onu biz elde edebiliriz. Eğer istesek ki daha dinamikliği kazandırmak, həmin dinamikliği biraz ileride unique funksiyası vasitəsilə onu eləyəcəyik. Ama məsəl üçün buraya mən qafur yazsam və eyni zamanda məsəl üçün bu həmin filtr funksiyasında bunun yerine məsələn qafur seçsəm yenə dinamiklik gitmir. Ama buraya məsəl üçün Edgar yazmış olsam görürük ki artıq müdür, yəni yeri konkret olaraq Edgar. Tamam. Report eləyən işçilerin sayısı çıxır. Veyahut da ki, rahim yazsaq, yine görürük ki, həmin rahimə kim report eləyirsə, o reportun, belə deyək ki, yəni, konkret olaraq, yəni ona report eləyən insanların adları çıxır. Və nəzərinizə çatdırıram ki, indi, ben dediğim gibi, ileride unique funksiyası vasitəsilə bu adların listesini çıxaracaq və ona uyğun tətbiq edəcəyik. Filter funksiyasının özellikleri bununla da bitmir. Biz eğer mesela için yine ikinci bir helle bakmış olsa görürük ki mesela için burada biraz evvel dediğim gibi müdür mesela için Edgar ve aynı zamanda bu hususiyet hansı ki müdürün adı yani
Edgar olan və maaşları belə deyək, 80 minlə yuxarı olan adamların adları, yəni listəsini çıxarda bilirik. Gəlin öncəliklə buraya, mən aşağıdan gəlin buraya, yazım deməli müdür və müdürün də adını, məsəl üçün, deməli yazaq, tutalım ki, Qafur. Qafur yazsaq və biz istəyirik ki, yəni Qafur menecerinə, yuxarıdan gəlin fikir verəkin, Qafur menecerinə report edən insanların, bir dəqiqə özür istəyirəm. Okay. Qafur menecerinə, yəni report edən insanların listəsi və eyni zamanda o insanlar ki, maaşları, belə deyək, deməli, 80 mindən yuxarı olsun. Mən bu duruma keçmədən əvvəl istərdim ki, biraz spill durumu haqqında məlumat verim. Gəlin bu spill xətasını anlamağa çalışalım. Məsələn, fikir verirsinizsə, bizim dosyamız, yəni filter funksiyası tətbiq etdikdən sonra həmin funksiyanın, belə deyək, yəni cavabları output-u bura qədər alınıb. Doğrudur. Və aşağıda mən təqribən 2 dənə belə bilgi yazdım. Məsələn, bunu gəlin dəyişəyin, biz bilirik ki, bu data, yəni M4-dən çəkir, müdürlərin adını M4-dən çəkir. Məsələn, Edgar yazsam, görürsünüz ki, məndə spill xətası verdim. Baxın, və fikri, həmin spill xətası üzərinə kursoru qoysam, görürük ki, baxın, bu aşağıya qədər bizim dərəcələr, yəni output range-imiz seçilir. Bu nə deməkdir? Bu deməkdir ki, cavabların yer alacağı diapazonda siz harcısa bilgi yazmışsınız. Məsələn, mən bu 2 dənə bilgini sildiyim zaman görünür, həmin spill xətası yox olur. Bir dənə də başqa bir özəlliyi var, ona da diqqətinizi çatdırmaq istəyirəm ki, baxın, mən Mansumu bu xanaya yerləşdirdim və burada filter funksiyası, belə deyək, aktivdir. Məsələn, bir sağa gəldiyim zaman qrey rəng olur. Aşağı düşdüyüm zaman qrey rəng və bütün yerlərdə qreydir. Bu da deaktivliyi ifadə edir, yəni aktiv deyil. Əgər mən birinci xanaya gəlsəm, delete düyməsini bassam, bütün formullar hamısı, belə deyək, yəni silinir. Mən yenidən bunu Ctrl-Z ilə qaytarıram və biz danışdıq, deməli, iki şərtin doğrulması ilə bizim eləyə biləcəyimiz, belə deyək, nüans. Yəni, buna adətən, yəni biz bilirik ki, Excel-də AND funksiyası var və bir də OR var. Yəni, əgər bizim birdən artıq şərtimiz varsa və həmin şərtlərin hər birinin biz doğrultmasını, yəni yerinə yetirilməsini istəyiriksə, o zaman nə eləməliyik? Demək ki, AND funksiyasını istifadə etməliyik. Yox, əgər bizim birdən artıq şərtimiz var, amma biz o şərtlərdən birinin yerinə yetirilməsini istəyiriksə, o zaman OR funksiyasını istifadə edir. Yəni, dolayısıyla burada must, burada da eqr ingiliscə OR, yəni anlayışlarından istifadə edə bilərim. Eyni zamanda bir şeyi də nəzərə çatdırmaq lazımdır. Əgər AND funksiyası varsa, yəni bütün şərtlərin yerinə yetirilməsini istəyiriksə, o zaman ulduzdan istifadə edirik. OR varsa, o zaman ulduzdan istifadə edirik. Bunu da belə diqqətinizə çatdırmış olayım. Deməli, biz burada Edgar yazdıq. Okey. İndi gəlin bura, maaşları 80 minlə yuxarı olan və eyni zamanda deməli, Edgar bəyə xitab edən, yəni və yaxud da ki, Edgar bəyə xitab edən insanların listəsini çıxardaq. Həmin misalın həllini baxsaq, burada mən digər dosyanın da origin 2-dir. Məsəl üçün, eyni şəkildə baxın, bir şeyə sadəcə diqqət eləmək lazımdır ki, baxın, burada şərtləri verəndə hər biri mötərizə içərisində olmalıdır. Bu, çox önəmli bir durumdur. Yəni, buna sadəcə fikir vermək lazımdır. Deməli, burada, həmin bu hissədə, məsələn, mən yazıram filter. Filter yazdıqdan sonra əriyim mənim data table-ımdır. Data table-ımdan, özür istəyirəm, azərbaycanına keçim. Belə ingilis dilinə. Deməli, data table-ımdır. Data table-ımda, deməli, yenidən mötərizə açıram, biraz əvvəl göstərdiyim mötərizə və fikir verdiyisəniz, birinci mötərizə qara rəngdə, ikinci mötərizə qırmızı. Demək ki, biz istəyirəm, bu mötərizəni mən bağladığım zaman o da qırmızı rəngdə olmalıdır. Bu da incə bir nüansdır. Məsəl üçün, mən yenə data deyirəm, square bracket add
adları görmək istəyirəm. Square bracket-i bağlayıram. Bərabərdir. Məsələn, həmin adı buradan seçirəm. Tutalım ki, Edgar. OK. Və mötərizəni bağlayıram. Qırmızı ilə mötərizə açıldı. Qırmızı ilə bağlandı. Və ikinci şərtimi dilə gətirirəm. İkinci şərtim ulduz işarəsidir. Eyni qayda ilə yenə mötərizə açıram. Data deyirəm. Bu səfər isə fikir versək data square bracket maaş, yəni maaşım olmalıdır 80 mindən yuxarı. Əgər mən deməli square bracket-imi bağlayıram, bərabər deyirəm, ya bərabər demək böyükdür 80 min desəm 80 min, okey. Mötərizəni bağlasam. İkinci qırmızı da bağlanmış olur. Bir dənə də mötərizəni bağladığım zaman yenə kalkulasiya xətası ilə üz-üzə qalırıq. Bunun da səbəbi, əgər bu həmin hissəyə baxsaq, görürük ki, deməli, bir də yenə səhv ondan ibarətdir ki, mən burada ad deyil, müdür olaraq seçməliyəm. Çünki biz müdürə xitab edirik. Və bu şəkildə elə başa düşürəm ki, cavabımız inşallah doğru alınır. Və biz bu həmin maaşı 80 mindən yuxarı olan və Edgar adlı müdürə xitab edən insanların, belə deyək, yəni çalışanların necə deyirlər, deməli, adlarının siyasını ala bilirik. Əgər mən buraya, baxın, indi Edgar yazmışam, eyni zamanda 80 mini və yazım 85 min, okay? 85 min yazsam buraya, həmin bu formuldan yenə dinamikliyi qazandırmaq adına 80 mini seçib, eyni zamanda 85 minin yerləşdiyi xananı seçsəm və OK dediyim zaman avtomatik olaraq bu durum dəyişir. Məsələn, buraya bu səfər 100 min yazdığım zaman, enter tuşuna bastığım zaman görürsünüz ki, avtomatik olaraq rəqəmlər, necə deyərlər, dəyişir. Yəni, bu da həmin bu, belə deyək ki, filter funksiyasına dinamiklik qazandırma nöqtəyi nəzərindən daha faydalı və daha uyğun olandır. Mən bu ən ikinci yazdığım misalı buradan silirəm. Çünki yəni unik misalı ilə yəni daha da sorry, belə deyib davam edəcəm. Üzr istəyirəm. Gəlin keçəyən unik funksiyasına. Unik funksiyası bizə ümumiyyətlə gəlin unik funksiyasını keçmədən əvvəl iki termin anlayışının fərqini biləyim. Biri unikdir, biri də distinctdir. Pardon, distinct. Bunların fərqi nədir? Unik o deməkdir ki, məsələn, fikir versək, bizim burada şöbələrimiz var. Məsələn, online şöbəsi, satış, maliyyə, nə bilim, təchizat, yəni fərqli-fərqli zamanlarda və sətirlərdə bunlar təkrarlanıblar. Okay? Biz əgər unik funksiyası vasitəsilə bunların adlarını yəni, buraya çıxarsaq, demək ki, neçə dəfə təkrarlanmasının aslı olmayaraq bizə şöbələrin listin verəcək. Amma ola bilsin ki, onların içərisində hər hansı bir şöbə bir dəfə və yaxud da şöbələr bir dəfə yazılıb. Distinct isə bizə həmin o bir dəfə yazılan şöbələrin listini verəcək. Bəs unik funksiyasında belə bir özəllik var. Amma yenə də gəlin biz öncəliklə şöbələrin adlarını tapmağa çalışaq. Məsələn, bərabərdir unik desək, fikir verin R-i. R-imiz deməli, datadır və datada biz deyirik ki, nəyə görə, əgər square bracket bağlasaq, mötərizəni bağlasaq, enter tuşuna bastığımız zaman görürük ki, bizim həqiqətən, necə deyərlər, yəni online satış, maliyyə, təchizat və insan qaynaqları kimi bu qədərlə bizim yəni şöbələrimiz mümkündür. Okey. Arkadaşlardan bir təklif ilə qaynaq suyu çəkdim. Üzr istəyirəm. Təşəkkür edirəm. Okey, sağ olasınız. Və gördüyünüz kimi, deməli, biz unik funksiyası vasitəsilə unikal dəyərlər listəsini çıxarmış olduq. Biraz daha irəli geçsək, məsələn, mötərizəni belə bağlasaq, by column. Məsələn, vergül desək, by column var. Gəlin bu özəllikləri sadəcə anlamaya çalışaq. Məsəl üçün, true seçsəm, bizə sütundakı unikal dəyərləri qaytarır. Bu nə deməkdir? Enter tuşuna bastığım zaman, yəni
Turu dediğim zaman elə həmin bu şöbədə, yəni baş, yəni təkrarlanan bütün sütunları verir. Dolayısıyla bunun bizim üçün bir mənası belə deyək, yəni məna kəsb etmir. Çünki biz əsasən aparacağımız yəni və yaxud da ki, araşdırmanı və yaxud da ki, output hansı ki alınmaq istəyiriksə, rollara görə, yəni sətirlərdə təkrarlanan sayısına görə alırıq. Məsəl üçün, false desək və mötəzəni bağlasaq, görürük ki, 4 tane alırıq. Sadəcə bu şeyə bir fikir vermək lazımdır. Və yaxud da ki, yenə bir addım önə geçsək, vergül desək, baxın, biraz əvvəl bəhs elədiyim distinct və unique funksiyası var. Məsələn, turunu seçsəm, görün yaxud ki, burada yazır ki, return items that appear exactly once. Yəni, sadəcə və sadəcə bir dəfə təkrarlanan bilgiləri verir. Amma return every distinct item, burada isə, məsəl üçün, biraz əvvəl dediyimiz o, yəni, məsəl üçün, nə burada göstərir? 3, 5, 5 dənə həmin şöbəni belə deyək verir. Məsələn, ikincini seçdiyimiz zaman, false desək və enter həmin cavab verir. Amma gəlin, bu səfər, məsələn, true yazalım. Və görürsünüz, yoxdur. Niyə görə? Üzr istəyirəm. Çünki bizim burada bir dəfə təkrarlanan heç bir şöbəmiz yoxdur. Gəlin, necə olsa da bu bizim üçün bir, belə deyək, table-dır. Məsəl üçün, bura gəlin, hər hansı bir şöbə artıralım. Gəlin, ingilizcə yazalım, finance. Və görəcək ki, baxalım. Və görürsünüz ki, finance burada çıxdı. Niyə görə? Çünki biz həmin bu turu vasitəsilə exactly once, yəni bir dəfə təkrar olunan listələr, yəni şöbə adını görə bilir. Dolayısıyla unique funksiyası ilə əgər qarşınıza belə bir şey çıxsa, onu da lütfən və lütfən diqqət eləməyə çalışaram. Mən filtri izah edəndə belə bir şey ilə, yəni gəlin bunu silim, daha doğrusu buraya false yazım. Okay. False yazım. Okay. Və biz bu listəni aldıq. İndi məsələn, ola bilsin ki, burada görürsünüz, hər dəfəsində mən Edgar yazmaq istəmirəm. Doğrudur. Gəlin, bunu biraz yerini qaytarım. Okey. Okey. Bildiyiniz kimi, Excel-də biraz üzr istəyirəm. Hər hansı bir tekst yazanda o sütunun solunda yer alır. Məsələn, tarix yazdığım zaman yenə sağda yer alır. Hər hansı bir rəqəm yazdığım zaman sağda yer alır. Dolayısıyla bunu da diqqət etməyinizi istəyirəm. Amma biraz görünüş nöqtəyi nəzərdən Edgar'ı sağ tərəfə seçdim. Amma istəyirəm ki, burada drop-down list olsun. Yəni, data validation listlərimi verim. Məsələn, əllə yazmayayım da doğrudur. Məsələn, bunu sizsə görürsünüz, call, belə deyək, yəni xətasını verdim. Okay? Gəlin buraya, sales styles, sorry. İstəyirəm. Gəlin, input yazalım. Okey. Şimdi, məsələn, burada bizim fikir versək unikal dəyərlərimiz var. Yəni, A, B dəyəri var. Əgər siz yeni dinamik funksiyalar vasitəsilə hər hansı bir, yəni unikal dəyərlər listini alırsınızsa və onu data validation-dan göstərmək istəyirsinizsə, orada incə bir nüans var. Ona fikir verməmiz, belə deyək, lazımdır. Gəlin, bunu göstərməyə çalışım. Özür istəyirəm. Çıxalıb belə yerləşdirək. Sonra götürəcəm. Data deyək və datadan deməli fikir versək. Okey. Deməli data. Datadan, baxın, bu hissədə data tools var. Tamam. Data toolsda bu belə bir hissə var. Okey. Bu data validation-dır. Data validation deyirəm. Any value-nu, yəni settings any value, onu çevirirəm list. Mən listdən gəlirəm, həmin bu unikal dəyərlərim mənim haradaydı? Məhz bax, buradaydı. Sadəcə və sadəcə, bunu seçdikdən sonra bura hash əlavə edirəm. Okey deyirəm. Şimdi hash-in nə olduğunu, gəlin, mən birazdan sizə, yəni onu da izah edəcəm. Məsəl üçün, buraya gəldiyim zaman artıq mənim drop-down-um yəni aktivdir. Və istənilən bir doğrudur. Mən burada əslində müdürlərinə də seçməliyəm. Gəlin, bunu dəyişəyin, şöbə eləməyəyin, gəlin, eləyəyin, müdür. Müdür eləsəm, pardon, okey, tak, tak, müdür seçsəm,
Yani mötərizini bağlasam, enter desem, okay. Unique data müdür. Okay. Bir dakika, özür istəyirəm. Tak, mən buraya deməli unique data şöbə yerinə əgər seçsəm həmin müdürləri enter dediyim zaman müdürlərin adlarını görə bilirəm. Və burada da dolayısıyla yəni həmin bu hissədə bizim yəni müdürlərin adı məsələn Arif seçdiyim zaman avtomatik olaraq bilgilər belə deyək, yəni istənilən formatda, yəni necə deyirlər, məsələn Martin istədiyimiz formata uyğun olaraq outputları ala bilirik. Okay. Okay. İndi unique misalı ilə əlaqədar olaraq bir özəlliyi də sizin diqqətinizə çatdırmaq istəyirəm. Məsəl üçün ola bilsin ki tutalım ki, məsəl üçün siz belə bir unikal list almaq istəyirsiniz. Məsələn, şöbə və şöbənin müdürü. Məsəl üçün onlayn satış Arif, onlayn satış Edgar. Məsələn, satış Rahim, maliyyə Qafur. Məsələn, yəni belə bir unikal list əldə etmək istəyirsinizsə, eyni qayda ilə mən əminəm ki, Excel-də, yəni bu ampersand anlayışı, özür istəyirəm, Azərbaycan dilində danışım. Ampersand anlayışı var, eyni zamanda double quote anlayışı var. Yəni bunlardan istifadə etməklə biz bu durumu həll edə bilərik. Mən eyni qayda ilə həmin misalı Data Solutions-da fikir versək, məsələn, bu hissədə görürüm, məsələn, bu hissədə baxın, yazmışam unique, şöbə və belə deyək, yenə yəni müdür, şöbə müdür olaraq seçmişəm və arada da göstərdiyim bax bu ifadələri biraz öncə ampersand və double quote anlayışlarını necə deyirlər, yəni orada deməli display eləmişəm. Gəlin bunu yenidən tətbiq eləməyə çalışalım. Məsələn, buraya yenə bərabərdir desəm, deməli unique desəm, birinci biz neyirik? Deyirik ki, array-imizi yazırıq. Array data, məsəl üçün data da square bracket desəm, biz birinci yazırıq şöbə, demək ki, şöbəni seçirik. Square bracket, yəni kvadrat mötərizəni bağlayırıq. Ampersand deyirik. Özür istəyirəm. Çox özür istəyirəm. Ampersand deyirəm. Double quote. Mən bu açılış double quote və qapanış double quote arasında istənilən hər hansı bir delimetri seçə bilərəm. Yaxşı olardı ki, çox az istifadə edilən, amma çox insanların faydasına yarayan və pipe dediyimiz pipe. Baxın, belə bir delimetri var və o delimetri seçib yenə də qapanış double quote, yəni ikili dırnağı seçib ampersand deyib yenidən unique fikir verin, unique və bu səfər biz nəyə seçirik? Şöbəni seçmişik müdürləri datanı seçib sonra square bracket və müdür desək square bracket-i bağlayıb mötərizəni bağlasaq, baxın, okey, unique, kırmızı və qara rəngdə enter dediyimiz zaman görürük ki, baxın, bizim bu şəkildə, deməli, bu da nəyə görə var, onu alalım, bir saniyə, okey, ola bilsin, belə not available bir şey olmaması lazımdır, ola bilsin, boşluq var və görürük ki, bizim şöbələrlə konkret olaraq, fikir versəniz, görürük ki, şöbələrlə eyni zamanda, yəni müdür adları görsənir. Gəlin bunların arasında tabel etsək, space. Və görürsünüz ki, gerçəkdən şöbə və müdür adları özünü görsədilmiş olur. Baxın, deməli, bir şeyi də diqqətinizə çatdırmaq istəyirəm ki, məsələn, mən bir əvvəlki yerdə, burada unique, deməli, müdür adlarını, belə deyək, yəni, unikal listəsini çıxartdım. Amma və onu həmin bu hissəyə drop-down-la, yəni data validation-ı tətbiq elədim. Əgər siz unikal listəni başqa bir şiddə, məsəl üçün, burada çıxartsanız, hər hansı bir yerdə və burada
tətbiq eləmək istəsəniz, məsəl üçün, data validation-dan biz görürük ki, həmin bu data validation-dan buraya gəldiyimiz zaman, yəni, baxın, belə bir hash yerləşdirdik. Əgər unikal dəyərləri başqa listədən çəkiriksə, o zaman bax bunun yerinə indirect yazacaq və həmin listi seçəcəyik və slash qoyacaq. Yəni, dolayısıyla bunda diqqət eləməniz gərəkdədir. Keçəkin sort funksiyasına. Sort funksiyası öz-özlüyündə sadə bir, yəni bilinir bir funksiyadır. Aydın məsələdir, aldığımız dəyərləri bir konkret olaraq, yəni sıralaya bilirik. Bu necə olur? Məsələn, gəlin elə unique funksiyasından istifadə edək. Məsəl üçün, array data deyəyim. Sonrasında isə, yəni data square bracket, məsələn, tutalım ki, adlar. Seçsək, göstereyim. Square bracket-i bağlasaq, mütəzəni bağlasaq, enter tuşuna bastığımız zaman görürük ki, birinci A gəlir, Y gəlir, farklıdan 5 məkəm. Və unique-in qabağına biz sort yazsaq, mötərizəni açıb və sonradan burada mötərizəni bağlasa görürük ki, artıq yəni sıraya görə bizim adlar sıralanmış olur. Okey. Özü özlüyündə ümumiyyətlə bir şey diqqət etməniz lazımdır ki, sort funksiyası əsasən bizə necə yarayır? Məsələn, sort yazıb sintaksisə baxsaq, görürük ki, array var. Pardon. Sort index var. Bu nəyi göstərir sort index? Sort index hansı sütunu bir sıralamaq istəyiriksə, onun nömrəsini sort order, ascending və descending, azalan və çoxalan, yəni A-dan Z-yə, Z-dən A-ya özəlliyi o göstərir və by column var, bu da belə deyək ki, optionaldır. İndi gəlin o misalda həmin by column qarşı olmaqla məsələni anlamaya çalışalım. Bundan öncə gəlin bir şeyə fikir verin ki, məsəl üçün tutalım ki, mən buradakı dosyalarımı istəyirəm ki, yəni, belə deyək, maaşlara görə sıralama edeyim. Baxıram, sayıram, 1, 2, 3, 4, 5, 6. Yəni, 6 nə deməkdir? Maaş dosya, yəni, sütunu mövcud datada, belə deyək, yəni, yerləşir 6-cı sütunda. Okey. Gəlin, yazalım. Öncəliklə, bir öncəkində olduğu kimi data yazsaq və square bracket açsaq, buradan headers seçsək, square bracket-i bağlasaq, enter desək, görürük ki, biz gerçəkdən bu başlıqları əldə etmiş oluruq. Və bunun altına, gəlin belə bir şey yazalım, sort, sort dediyindən sonra array, my array, mənim array-im datadır, aydın məsələdir, bunu seçirəm. Sort indeksim, bir saydıq, 6-cı olanıdır, vergül deyirəm, ascending və descending. Yəni, descending, yəni azalan da yuxardan aşağıya. Bilmək istəyirəm ki, mənim ən çox böyük maaşım nədir? Sort order-ı seçdim və eyni qayda ilə bu by column dedikləri, pardon, yəni unique funksiyasında olduğu kimi, ya mövcud column-a görə seçmək, ya da sort by row-a seçmək. Yəni, əslində biz sort by row-a görə seçirik. Yəni, seçməsək də bunu, sort funksiyası default olaraq false-ı verir. Dolayısıyla, mən onu seçmirəm, OK, 1 deyirəm və mötərizəni bağlayıram. Enter tuşuna tıkladığım zaman görürəm ki, gerçəkdən fikir versək, baxın, həmin bu hissədən, başlama tarixidir, bu hissədən biz, yəni, neynirik? Yəni, çoxdan aza doğru, yəni from Z to A, yəni maaşların listəsini görə bilirik. Dolayısıyla, sort funksiyası bizə, yəni bu kimi durumlarda belə deyək, yəni gərəkə bilir. Ola bilsin ki, bir incə nüansınıza çatdırım. Əgər fikir versəniz, görürsünüz ki, baxın, burada başlama tarixi, yəni şey olaraq göstərilib, siz deyin, yəni rəqəm olaraq göstərilib. Çünki bildiyiniz kimi, hər bir tarixin özünün numerical dəyəri var. Məsəl üçün, Excel-də, Windows versiyasında, yəni birinci tarix 01-01-1900-cü ildir. Yəni, artıq 02-01-1900-cü il artıq ikinci, belə deyək, numerical value, yəni rəqəmsəl dəyər qazanır. Məsələn, yəni, belə deyək, today desək, fikir versək, məsəl üçün, 23-ü, əgər buradan da, gəlin bunu aşağı çəkin, və yaxud da ki, ehtiyac yoxdur, 10 desəm, özür istəyirəm, tak, 10 desəm və
bu sizlikə bunu number formatına gətirsəm, görürük ki, bu günləri 44462-ci gündür. Yəni, Windows versiyasında 1, drop 1, 1900-cü ildən hesablanırken, Mac versiyalarında bu 1, drop 1, 1905 idi. Ola bilsin ki, bunu ileri çekecekler. Ama yani mövcud, yani bildiğim 1905-ci ildən həmin tarix başlayırdım. Ve bunu neye göre anlattım? Gəlin bunu silim. Anlatma sayın bundan ibaret idi ki, burada ola bilsin ki, bu tarixlərinə əlaqədar olarak siz yani bilgiler alabilirsiniz. Birinci bir dosya halinde hamısını seçib, məsələn burada date desək və ya da ki, short date desək, gördüğünüz kimi tarix dəyişir. Ama ola bilsin ki, burada data, məsələn square bracket, başlama tarixi, square bracket, tak, məsələn, square bracket desək, sıralama ilə düşsək, sadece tarixi alsaq, fikir verir ki, o burada tarixlər. İndi bu tarixləri biz konkret olarak text funksiyasına values zaten sortla verilib. Format text-ə gəlincə, elə başa düşürəm ki, yanlış xatırlamışam. Deyəsa, okay, mans, re, vay, square bracket, in not square bracket, but double quote, mötərizlərini bağlasaq, enter tuşuna bastığım zaman tarix avtomatik olarak dəyişir. Dolayısıyla, izah eləməyə çalışdığım şey, yəni, dinamik funksiyalar gözəlliyi o zaman kazanır ki, onlar digər funksiyalarla da, yəni, bərabər işləyə bilirlər, compatible ola bilirlər. Okay. Yəni, bunu da buradan silekin. Okay. İndi bir sonraki misalda, biraz vaxtı artık kanal kirimek lazımdır, mən çatdırmalıyam. Sort by funksiyası isə, sortdan fərqli olarak bizə birdən artıq kolumba görə, necə deyirlər, sıralama imkanı verir. Məsələn, burada sort by yazsam, array-im datadır. Okay, data. By array 1. Birinci array-im olsun şöbələrə görə. Yazıram data, square bracket, şöbə, square bracket bağlansın, vergül və ascending, azalandan çoxalana desəm. İkincidə isə by array 2. Məsəl üçün yazım data, data, square bracket nə yazırıq? Gəlin maaşlara görə yazalım. Maaş və square bracket bağlayıb. Bu səfər artıq belə deyək, mənfi bir yazalım. Mənfi bir nəyi ifadə edir? Mənfi bir ifadə edir. Məsələn, burada mənfi bir ifadə edir. Çoxalandan azalandan. Və gördüyünüz kimi, birinci məsələ, insan kaynaqları. Məsələn, birinci maaş çoxalandan azalana. Sonra maliyyə çoxalandan azalana. Doğru olarak sort by bu şeyleri ifadə edir. Okey. Gəlin mən bu nümunə misalımda baxım. Görün sort by ilə əlaqədar hər hansı bir şey. Okey. Hə. Pardon, özür istedim. Gəlin sekvens funksiyasına. Ümumiyyətlə, başdan bir şey ifadə edin ki, sekvens verən bir funksiyası bir insana, bir user'a database hazırlanmaqda çox faydalı olabilir. Rəşad bəy, vaxt məsələsində lütfən mən biraz vaxt tanıyın və fikirlərimi tamamlayayım. Deməli, bərabərdir sekvens desək, məsələn, qısaca olaraq, mən digər belə deyəcəyim, sintaksislərə keçmirəm. Tutalım ki, 10 deyirəm. Rows, yəni sətir sayısı. Mötərizlərini bağlayıb enter tuşuna bastığım zaman görürsünüz, mənə birdən 10-a qədər bilgilər verdi. Gəlin bir addım önə gedək. Məsəl üçün, rows, 10 dənə sətir sayısını verdi, vergül deyirəm. Bu səfər deyirəm ki, necə sütun olsun. Məsəl üçün, 3 dənə sütun olsun. Mötərizlərini bağlayıb OK dediyim zaman artıq rəqəmləri gördüyünüz kimi bu şəkildə paylaşır. Gəlin bir addım daha irəli gedək. Vergül desəm, start. Hansı nömrədən başlasın? Məsəl üçün, ondan başlasın. Və step. Yəni, nə qədər addımla irəliləsin? Məsəl üçün, 5 deyəcəm. Və mötərizlərini bağlasa, görürük ki, bizim bilgilərimiz, baxın, 10, 15, 20, 25, 30, 35, 40, 45, 50 və s. və ilə axır. Bu şəkildə artır. Okey. Bu bizim sequence funksiyamız idi. Sequence funksiyası bizə bir iki nöqtədə yardımcı olur digər funksiyalarına. Bu da nədir? Məsəl üçün tutalım ki, biz istəyirik ki, ilk ən çox 10 maaş alan insanın pardon, vaxtlarını görə bilər. Yəni listələrini ala bilər. Məsəl üçün mən onu burada
belə həll eləmişəm. Məsələn, fikir versək, birinci nə demişəm? Birinci, yəni mən fikir verməliyəm ki, mənim, yəni table-ımda, məsəl üçün buradan, əgər yerləşdirsəm shift, end, alt işarəsi desəm və buraya fikir versəm, görürəm ki, maksimum 100 dənə mənim nə var? Row var table-ımda. Okey. Row varsa, mən həmin deməli, bura gəlim, row var data solution-da və deyirəm ki, sequence, yəni 100-dən aşağı, yəni ondan kiçik və ona bərabər olan rəqəm olmalıdır. Məsəl üçün, gəl elə burada yazım, bərabərdir sequence, belə deyək, birinci row sayısı məndə 100, mötərizənin bağlı kiçikdir, bərabərdir. Bunu desəm və mötərizəni, sorry, desəm. Enter dediyim zaman, bak görürsünüz, ilk 10 rəqəm true-dur. Yəni 10-a qədər. Mən əgər burada, məsəl üçün 15 desəm, şey verin, ilk 15 rəqəm, yəni true-dur, yəni doğrudur. Şərtlərimiz doğrudur. Yəni bu o demək ki, ilk 15 ən çox maaş alanı mən görə biləcəm. Məsələn, gəlin bunu sileyim. İkinci bir nüans da budur ki, mən həmin sıralamanı görə bilmək üçün, bax, 6-cı kolum bizdə maaş idi. Maaşımızı çoxaldanın azaldana doğru gördük. Və bunu filtr funksiyasında eləyə bilirik. Gəlin, məsəl üçün, buraya yazalım. Məsələn, bərabərdir formula, text, əgər fikir versək. Görürük ki, bu bizim formula text vasitəsilə istifadə edilmiş formuladır. Bərabərdir, öncəliklə, filtr. Ərrimiz artıq sort funksiyası vasitəsilə verilir. Sortda biz həmin bu origin, yəni ikinci table-ımızı seçirik. O 6-cı sütun idi, mənfi bir çoxalanın azalana doğru idi. Bağlayırıq və görəcəyiniz kimi artıq vergül buraya qoysaq, görürük ki, array tamamlanıb include-a keçirik. Yəni şərtimiz sequence-dan başlayır və sequence, əgər funksiyasını seçsək, bizim 100 dənə sətrimiz var, kiçikdir, bərabərdir, 10 desək və mötərizəni bağladığımız zaman görürük ki, həmin listəni ala bilir. Və yaxud da ki, biraz daha iyəli gedir. Məsələn, onun yerinə 15 dediyimiz zaman görürük ki, biz artıq 15 dənə dəyər alırıq. Gəlin, ən son bir testi də eləyək. Buraya yazaq 5 və görəcəyiniz kimi 5 dənə ən çox maaş alan adamların listini, çalışanlarımızın listini görə bilirik. Dolayısıyla sequence-i də bu şəkildə istifadə etmək olar. Ən son render-ref funksiyası gəlir. Render-ref funksiyasında da zaten biz, mən əminəm ki, Excel-dən deməli rend funksiyası haqqında məlumatımız var. Məsəl üçün, rend yazıb, mötərizə bağlayıb belə bir dinləyicə, bizə randomlı bir rəqəm verir. Eyni şəkildə, məsəl üçün, bərabərdir render-ref dediyimiz zaman məsəl üçün, tutalım ki, neçə dənə row istəyirik? Məsəl üçün, tutalım ki, 10 dənə randomlı rəqəmin seçilməsini istəyirik. Dediyimiz zaman görürük ki, 10 dənə bizə bu rəqəmi verir. Gəlin, bir addım irəli gedəyim. Burada vergül desək, kolum sayısı olsun 1, yəni bir dənə koluma yayılsın. Minimum 1-dən başlasın, maksimum olsun 10 və burada integer məsələsi var. False seçsəm decimal olur, integer seçsəm, yəni true seçsəm integer olur. Turu deyib, mötərizəni bağlayıb, enter tuşuna bastığım zaman görürük ki, birdən ona qədər randomlı mənə rəqəmlər, yəni məsəl üçün verir. Və bu da render-ref funksiyasıdır. Render-ref funksiyasının bir dənə də özəlliyi var. Onu da burada həll eləmişdim. Qısaca onun haqqında məlumat verir. Digər funksiyalar o qədər çox bizim vaxtımız almayacaq. Məsələn, burada mən sort by funksiyasını, render-ref funksiyasını istifadə eləmişdim. Və demişdim ki, yəni randomlı adları seçin. Məsələn, siz bir data düzəltdiyiniz zaman randomlı adların seçilməsini təmin edə bilərsiniz. Məsələn, bunu necə edirik? Tutalım ki, buraya biz bilirik ki, 100 dənə bizim sətrimiz var. Biraz əvvəl saydıq. 100 desək, mötərizəni bağlayıb enter tuşuna basdığımız zaman bu 100 rəqəmi meydana gəlir. Və bunun önünə sort by desək, adlara görə, yəni bizdə datadır bu dosyada, square bracket deyib, ad desək, square bracket və orada 100-ü sildim. Yəni, rand array, sorry, 100 və mötərizəni bağlasam, elə başa düşürəm ki, doğru cavab alırım və gördüyünüz kimi, randomlı bizim bilgilər, baxın, seçilir. Okey, mən 57-dən 7 çıxsaq, 50 dəqiqə ərzində dinamik funksiyaları maksimal dərəcədə ehtiva eləməyə çalışdım.
İndi isə gəlin qısaca olar bir sonraki 7 plus 3 10 dəqiqə ərzində XUK, LED və Lambda funksiyaları haqqında təməl bilgiləri verim. Ümumiyyətlə, EZL-də hər kəsin alınan VLOOKUP, HLOOKUP, çox adamın bilmədiyi LOOKUP və reference və LOOKUP funksiyalar dediyimiz index, match kimi funksiyalar alınıza gəlir. İndeks və match funksiyaları üzr istəyirəm. Two-way, yəni ikili lookup funksiyalarında, yəni belə deyək, testlər üçün istifadə olunur. Lookup oxumuram. Which lookup vertical axtarmadır, which lookup da horizontal axtarmadır. Okay. Çox adam lookup sevsə də, lookup-un özünə məxsus çatışmamazlıqları var və bunlar da həqiqətən çoxdur. Biz bu çatışmamazlığın, yəni elə başdan gəlin birisini ifadə edeyim. İngiliz dilində the left most özəlliyi. Okay. Şimdi, məsələn, burada mənim məhsullarım var, burada satış rəqəmlərim var, burada onların dərəcələri var. Bunlar rəqəmlər doğru deyil, randomly verilib. Və burada da mənim helper, yəni köməkçi, belə deyək, sütunum var. Məhsul öndə gəlir, kateqoriya sonunda gəlir. Okay? Və mən istəyirəm ki, hər məhsulun qabanı kateqoriya yazsın. Yəni, öncəliklə bunu biz, belə deyək ki, text, gəlin VLOOKUP vasitəsilə həll eləməyə çalışaq. Okay. Məsələn, bərabərdir mən VLOOKUP desəm, sorry, VLOOKUP dediyim zaman, VLOOKUP value məhsul budur. Table array, aydın məsələdir, bunlar ikisini seçirəm. Tak, bunu fixləyirəm və eyni zamanda ikinci kolum deyirəm və false deyirəm. Yəni, sıfır. Mötəzəmə bağlı enter üçünə bastığım zaman gördüyünüz kimi VLOOKUP işləyir. Və double click elədiyim zaman bütün hamısı çəkir. İndi biz leftmost-dan bəhs elədik. Doğrudur. Yəni leftmost bir məhdudiyyətdir VLOOKUP-da. İkinci bir məhdudiyyət, məsələn, mən bura hər hansı bir sütun əlavə eləsəm, bu itir. Yəni, illa da mən buraya kolum, yəni nömrəsini yazmalıyım. Dərdə bunun üçün, sorry, yəni bəlkə də kolum funksiyasından və digər funksiyalar kombinasiyasından istifadə edib bunu qayıt, yəni, gedərə bilərəm. Amma mənim üçün faktik olaraq bu bir maniyyədir. Bunun tam tərsi olaraq yeni çıxan XLOOKUP funksiyası, hansı ki yuxarıda saydığımız VLOOKUP-u, HLOOKUP-u, LOOKUP-u, indeksi, match-i, every-i və s. kimi if error-ı belə ehtiva eləyə biləcək bir XLOOKUP funksiyasına bəhs eləyə bilərik. Gəlin, yoxlayalım. Məsələn, bərabər yazıb XLOOKUP. XLOOKUP-un gəlin ilk öncə 3 belə deyəkin, sintaksisində fikir verin. Onlar haqqında biraz sonra qonuşaq. XLOOKUP və XValue. Mən ya tək seçə bilərəm, ya da bütün məhsulumu array olaraq seçə bilərəm. Okey, vergül deyirəm. LOOKUP array-i, baxın, deməli, məhsulların olduğu yerdir. Məhsullar bura, həla, vergül. Və eyni zamanda return array-im də aydın məsələdir ki, baxın, bu kateqoriya olan hissədir. Mötərizəni bağlayıb enter tuşuna bastığım zaman, bir tuşundan mənim bütün XLOOKUP dəyərlərim alınır. Və gəlin buraya bir insert eləsək, fikir verin. Görürsünüz ki, burada heçsən dəyər XLOOKUP qalır. Bu birinci gözəl özəlliyi. Və yaxud da ki, ikinci bir şey nəzərini çatdırım ki, tutalım ki, bura delete deyək. Gəlin bunu da siləyin. Okay. Və buraya gəlin buraya bir insert deyək. Bu səfər kateqoriyanı gəlin artağın drag edəyəkim bura. Və buraya drag eləyəndə mənim hər hansı bir VLOOKUP funksiyasından istifadə eləmək lüksüm yoxdur. Niyə görə? Çünki the leftmost özəlliyi var idi. Burada the leftmost category, yəni ən soldan olan sütun kateqoriya olduğuna görə belə bir özəlliyin yanım yoxdur. Amma XLOOKUP üçün bunun bir anlamı yoxdur. Məsələn, XLOOKUP deyirəm, LOOKUP VALUE eyni qayda ilə bu məhsullardır. Sonra LOOKUP array-im məhsullar olandı, bu səfər yer dəyişdi və aksesuarlar da mənim return array-imdir. Və görəcəyiniz kimi, mötərizəni bağlayıb enter üçünə bastığım zaman, yenə eyni dəyərləri mən konkret olaraq əldə eləyə bilirəm. Bu da mənim, belə deyəkin, yəni XLOOKUP-la bərabər olan bir özəlliyim və öncəliyimdir. Okey, bu
Bunu anladık. Okay, great. Ben size bahsetmiştim ki burada bir sıra özellikler var. Mesela eğer tutalım ki bizim değerimiz tapılmasa, if Euler funksiyası var bilirsiniz de. Mesela onu hemen bu if not found'ını əvəz edə bilərik. Match mode hansı sıralama ilə azalandan çoxalana, çoxalandan azalana, yəni sıralaması ilə getdiyimizi üzr istəyirəm. Yanlış danışmışam. Not available virgül desəm, hə, exact match. Exact match or next smaller item. Və yaxud da ki, next large item. Və yaxud da wildcard character match. Kimi özelliklerden istifadə edərək biz yani bunu seçə bilirik. Ama seçməsək bunlar optionaldır da. Yani bizə aid olan bir şeydir. Exact match-i özü götürür. Bir dənə virgül desək, artıq bu səfər də birincidən axıncıya, axıncıdan birinciyə, azalan sırayla, çoxalan sırayla seçimlərini edə bilir. Yani biz bunu da seçməsək first to last bizim belə deyək sorry. First to last bizim ən axırıncı bak bizim ən axırıncı yəni necə deyirlər seçimimiz yəni first to last olaraq default olaraq seçilir. Bu XLOOKUP haqqında anlatacaqlarımdır. Okay. Və ən son iki durum. Basic let və basic lambda funksiyaları. Əslində bilirəm ki hal-hazırda qoşulanlar və ümumiyyətlə Azərbaycan çox insan PowerPoint-də istifadə edir. Mən let funksiyası sadəcə ingilis dilində belə bir söz var. Efficiency. Yəni səmərəliliyi artırır. Əgər biz buraya fikir versək, baxın, gəlin, üzr istəyirəm. Sorry. Buraya fikir versək, məsəl üçün görürük ki, LED-dən öncəki hal qırmızı rənginə, gəlin bunu da bulu rənginə boyayaq və LED-dən sonraki hal. Burada məsələ nədir? Burada yəni əslində formullar eynidir. Sadəcə siz hər dəfəsində eyni diapazonları seçməmək üçün nə edirsiniz? Yəni bəlli bir belə deyək, yəni adlandırmalar verirsiniz və o adlandırmaları çox təkrar olunduğuna görə biz yəni necə deyirlər, bizim işimizə gəlir, səmərəliliyimizi artırır. Məsələn, gəlin buraya belə bir şey yazalım. Tutalım ki, deyəyim ki, əgər bizim ümumi toplamımız, bunları mən nisbi olaraq vermişəm, diqqət eləməyin. Satışları tutalım ki, budur, 650-dir. Məsəl üçün, mən deyirəm ki, buraya əgər mənim məhsullarım, yəni bu cəm 600-dən yuxarı isə, və yaxud da 650-dən yuxarı isə, 5% ilə çarpın, yəni 5% üzərinə gəlin. Yox, əgər azdırsa, 3% azaldın. Məsələn, mən normal olaraq, bunu gəlin belə deyək ki, if funksiyası ilə yazsa, deyirəm ki, if, məsələn də, sum, bunların samı, fikirləşin, əgər bunların samı böyüdürsə, 650, məsələn, o zaman bu samı tək, sorry, sum deyirəm və bunu seçirəm, fikir verin, vurulsun 1.05, yəni 5% artırıram. Virgül, əks halda sum, yenidən bunu seçirəm, okey, vurulsun 3% azaltdığıma görə 0.97 və enter. Baxın, mən bu cavabı zaten aldım. Yəni, buraya da yazsaq, formula, text və bunu seçsək, görürük ki, benim, amma görür, neçə dəfə mən sumdan istifadə elədim, neçə dəfə mən range seçdim. Bu, bir də bunun let-lə olan hissəsi var. Bərabərdir, let deyirəm. Bu səfər artıq mən seçəcəyim, yəni o diapazona bir ad verirəm. Məsəl üçün, tutalım ki, ingiliscəyə sahib current sales. Desəm, deyirəm ki, mənim adlandıracağım formulanın adı current sales-dir. Sonra current sales nə ifadə edir? Sum of dəyərlər. Yəni, bu dəyərlərin sumını ifadə edir. Əla. Okay? Yəni, buraya qədər gəlirəm. Ondan sonra virgül deyirəm. Bu səfərki if funksiyasını tətbiq edirəm. Məsələn, if deyirəm. Bir şeyə fikir verim. Excel-də IntelliSense denilən bir özəlliyi var. IntelliSense. Məsələn, mən C, U, R yazdığım zaman avtomatik olaraq fikir verin. Current sales seçildi. Bu IntelliSense özəlliyindən dayanan bir şeydir.
Evet deyirəm, seçirəm. Yəni seçdikdən sonra məsələn yazıram ki, əgər current sales böyükdür 650, o zaman təkrar current sales vurulsun 1.05 və əks halda current sales vurulsun 0.97 və mötərizə bağlansın. Okey, yes, iki tane mötərizə olmalıdır. Və həmin cavabı mən buradan gördüyünüz kimi, artıq bir dəqiqə, gəlin bunu dirək edəyim. Okey, və bunu da aşağı çəksək. Görürük ki, bu səfər artıq mən bunu letlə bəsit bir şəkildə həll eləməyə çalışdım. Okey, gəlin bundan sonra ən son olaraq da 3 dəqiqə ərzində lambdanı ifadə edeyim. Öncəliklə bir şey diqqətə çatdırmaq istəyirəm ki, let və lambda funksiyaları mən başda göstərdiyim həmin Office 365, Office Insider beta channel'da istifadə etmək olar. Yəni, onun üzvləri necə deyirlər, istifadə edə bilərlər. Və lambda funksiyasını siz bir Excel dosyasına yazırsınız və Excel dosyasına yazdıqdan sonra sadəcə və sadəcə orada istifadə edə bilirsiniz. Əgər yəni başqa bir dosya açırsınızsa, mütləq və mütləq onu oraya daşımaq lazımdır. Məsələ çox bəsitdir. Yəni bizim burada ədəviyyimiz var. Məbləğimiz də bundan ibarətdir. Biz istəyirik ki, məbləğ yazdıqca ədəvi hesablansın. Məsələn, burada cavab alın. İndi, yəni, tutalım ki, faizimiz nədir? Məsəl üçün, 20%-də bu 1.18 ola bilər. Məsələn, yəni. Öncəliklə, biz neyirik? Gəlin, mən bunu aşağıya doğru çəkeyim. Burada formulası da fikir versək, formulası da neyin mənəcəri var? Mən hazırlaşırkən webinara ədəvi hesablamaq və ədəvi artıq 2 dənəsini girmişəm. Gəlin bunları silək. Okey. Və net ədəviyyəndə silək. Okey. Okey. İndi neyin? Gördüyünüz kimi artıq çünki hesablamadı, hesablamazdı. Öncəliklə bizim neyin eləməmiz lazımdır? Biz gəlin hər hansı bir xanaya bərabərdir. Lambda deyirik. Lambda da parametrimiz ədəvidir. Məsəl üçün, mən bunu ingilis yazıram. Watt. Bu bizim wattımızdır. Okay. Watt-ı necə hesablayır? Watt-ı hesablayır, yəni, belə deyək ki, watt vurulsun 1.2 Azərbaycan qaydasına 18% desək, 18. Okay. Bu aydın məsələ kalkülüs xətası verir. Mən bunu seçirəm. Ctrl-C deyib, escape deyirəm. Name manager-dən gəlirəm, new deyirəm. New-də, baxın, bu yaya, refers to-ya, Ctrl-V deyirəm və buraya what deyirəm. Okay? What at. Okay. Okay. Bunu silə bilərəm, konkret olaraq. Bu hissəyə gəlirəm, yəni cavabı almaq istəyirəmsə, baxın, yazıram. Yenə intelligence məsələsi var. What at. Və məbləğ də bunu seçirəm. Mötərizəmi bağlı dediyim zaman avtomatik olaraq 18%-i 18%-i avtomatik olaraq irəli. Məsəl üçün, mən buraya 190 yazdığım zaman avtomatik olaraq dəyişəcək. Dolayısıyla batı əlavə dəyər vergisini hesablamaq üçün mənim istifadə edəcəyim formula budur və bunun vasitəsilə bütün Excel dosyası boyunca istifadə edə bilərəm. Bu birinci məsələ idi. Gəlin ikinci məsələni də izah edeyim. 2 dəqiqə ərzində və mən öz çıxışımı tamamlamış oluram. Tam tərsi ədəviyyini tapmaq. Məsələn, net ədəviyyə. Neyin burada aydın məsələdir? İşləməyəcək. Yenə eyni qayda ilə biz nə yazırıq? Biz burada məbləğ verildiyinə görə tutalım ki, buna da əman deyək. Məsələn, yazırıq. Bərabərdir. Lambda. Lambda da yazaq. Find. What? Find desək, ergül, what find və yaxud da ki, what find bunun adını qoyalım, gəlin qoyalım amount, okey, digər tərəfdən amount, bu səfər bölünsün 1.18 dediyimiz zaman, okey dediyimiz zaman calculation xətası verir, gəlin bunu da dəyişəyin. Və eyni qayda ilə həmin bu formulanı buradan kopyalayalım. Formulasından name manager-ə gələyim. Bu səfər new deyib what file desək.
Buraya da formulanı kopyalasaq. OK deyirik. Close deyirik. Və buraya gəlirik. But find. İkincisi çıxır. Və 102'ni seçdiyiniz sonra enter düyməsinə bastığımız zaman hətta bunun önünə də əgər biraz daha irəli getsək baxaq görə round funksiyasını işləyirmi? 2 dediyimiz zaman bağladığımız zaman görürük ki biz konkret olaraq lambda funksiyasını da tətbiq eləmiş oluruq. Mən 1 saat 5 dəqiqə ərzində çıxıram. Haqqınızı həll edin. Mənim anlata biləcəklərim buraya qədər. Təşəkkür edirəm dinlədiyiniz üçün. Buyurun Rəşad bəy. Çox sağ olun Elqar bəy. Təşəkkür edirəm çıxışınız üçün. Microsoft Excel-in yeni funksiyaları haqqında məlumatlandırdınız bizi. Demək, növbəti çıxış Allah Verən bəydədir. Allah Verən bəy, panel istəyək. Mən stop sharing eləyim, üzr istəyirəm. Stop sharing eləyim. Mən artıq share, stop elədim. Allah. Bəli, bəli. Okay. Allah Verən bəy, eşidirsiniz bizi? Salam, salam. Təşəkkür edirəm. Aha, buyurun. Bir saniyə. Üzr istəyirəm. Təşəkkür edirəm Rəşad bəy, sözü mənə verdiyiniz üçün. Mən də ekranı ilk olaraq share edeyim. İlk olaraq başlamazdan əvvəl bunu qeyd eləməliyəm ki, bu Excel Challenge online forumu təşkil etdiyi üçün başda Rəşad bəy olmaqla Handex rəhbərliyinə, komandasına təşəkkürlərimi bildirirəm. Biz belə forumla vasitəsilə biz də müəyyən bildiklərimizi, müəyyən bir təbəqəyə çatdıra bilirik. İndi isə mən bu webinarda mən sizə Excel-in az bilinən və çox belə deyək insan tərəfindən az istifadə olunan Power Query və Power Pivot tullarından danışacağam və mümkün qədər geniş izləyəcəm və ən sonunda müəyyən bir hissəsinə qədər reporting təqdim eləyəcəm, dashboard deyək buna və prosesin müəyyən bir hissəsini də göstərəcəm necə gedir. Ola bilər müəyyən bir texniki problemlər olsun, indidən üzr sayın. Ümumiyyət edirəm ki, hər hansısa bir problemlə üzləşməyəcəm. Və təqdimatımda mən step by step yanaşıram. Yəni ki, proses necə gedəcək, ilk olaraq onu tanış edəyim. İlk olaraq özüm haqqında məlumat verəcəm. Daha sonra sözsüz ki, mənim danışacağım toollar data analiz toollardır ki, ona görə birinci olaraq data analiz və parametrlərini deməliyəm. Və daha sonra həmçinin Excel-in data analiz alətləri hansılardır, bunu sizə qeyd edəcəm. Və ən sonunda Power Query və Power Pivot-u 3 sual ətrafında, yəni söz ki, hər kəsin soruşduğu ingiliscə what, why, when, yəni nə, niyə, nə zaman sual ətrafında sizə geniş şəkildə məlumat verəcəm. Və təqdimatımı, ümumiyyətlə, webinarımı müəyyən reportingin müəyyən bir səsinlə göstərib, onunla da sonlandıracaq. Özüm haqqda məlumat verilmək gəldikdə, mən təhsil miqsan üniversitində almışam. Belə deyək, çoxlu təlimlərdə işləmişəm, amma düşünürəm ki, yəni data analitikadan bağlı çoxlu təlimlərdə olmuşam, amma düşünürəm ki, əsaslarını, yəni mənim üçün əsaslarını burada qeyd edeyim. Lumos Xəzər Üniversitinin Data Science üzrə təlimində işləq eləm və Python üzrə tədbiq edirik və hal-hazırda davam edir və yeniliksə qəbul olduğum Beynəlxalq Bankın, yəni hal-hazırda fəaliyyətdə fəaliyyət göstərdiyim İBA Tez Akademiyada
Machine Learning 2 proqramı, bəlkə də çoxunuz məlumatı var. Bu proqram ətrafında mən hal-hazırda təhsil başlamışam və yeni başlamışam. Və həmçində özüm də müəyyən bir təlimlər keçirəm, həm daxili təlimlər, həmçinin qıraqda kənarda təlim keçirəm və yeni bir Excel-lə bağlı, Microsoft məhsullarla bağlı yeni bir layihələr üzərində də işləyirəm. İş təcrübəmə gəldikdə isə ilk olaraq iş təcrübəm SYQ-da olub. Müəyyən bir 3 il ərzində işləmişəm menecer vəzifəsində və daha sonra kiçik bir müddət ərzində QSS kursda Power BI specialist kimi işləmişəm və bu kiçik bir müddət intern kimi həm tələndə işləmişəm, həm də müəyyən bir müddət intern. Daha sonra Bank BTB-də iş başlanğıcı intern kimi başlayıb və risklərin idarə edilməsi departamentində artıq belə deyək, işçi kimi fəaliyyət göstərmişəm və indi hal-hazırda Beynəlxalq Bankda Pərakəndə Bankçılıq Departamentinin satışları dəstəkləməsindəyim və data analitik rolunu vəzifəsini icra edirəm. Sertifikatlarım da gördüyünüz kimi düşünürəm ki, kifayət qədərdir. 2016-2019 Excel üzrə expert, həmçinin MCS, DAE, yəni DA100 deyək. Həmçinin də analiz və vizualizmə bağlı, həm Power BI, həm də Excel ilə bağlı müəyyən beynəlxalq sertifikatlarım da mövcuddur. Keçəyin də əsas məsələ data analiz və proseslərlə bağlı. Ümumiyyətlə, data analiz nədir? Məlum məsələ ki, bizə bir məlumat, yəni hər hansı bir işlədiyimiz yerdə və yaxud da ki, informasiya dedikdə biz hər şey, yəni sırf bizim gördüyümüz kompüterdəki məlumatda deyil, yolda getdikdə, işlədiyimiz hər bir şey bizim üçün bir informasiya, xam məlumatdır. Biz normal həyatımızda da bəzən müəyyən bir mövzuları biz analiz edirik, müəyyən bir belə deyək, fikirləri beynimizdə analiz edirik. Biz bunu data üzərində elətdikcə necə olur? İlk olaraq bizdə məlumatlar xam şəklində olur. Və biz bunu belə deyək, rəhbərliyin qərar verməsi üçün, rahatlaşdırmaq üçün müəyyən bir proseslərdən keçirik. Bu proseslər də bölünür. Data cleaning prosesi, yəni datanın təmizlənməsi. Və qeyd edeyim ki, düşünürəm ki, bunu qeyd etməliyəm. 70-60%, bəlkə hətta bəzən işimizin daha çox faizində bu həmçinin data science, machine learning-də də belədir ki, yəni bir model qurursa sizin onun çox hissəsini datanın təmizlənməsinə gedir. Yəni ən çox gücünüz ona gedir. Burada biz aid edə bilərik blanklar, nallar, həmçinin errorlar olsun və yaxud da ki, yazıların belə deyək ki, bu qrammatiki yazılan bir qrammatik tərəfdir. Hər bir tərəf, yəni hər bir mənada biz onları düzəltmək olur və duplikat rekordları olsun və s. Və digər mərhələ isə data mining-dir. Burada artıq biz xam məlumatları faydalı məlumatlara çeviririk. Biz bunu Excel-də müəyyən bir funksiyalardan nəticələr çıxartmaqla edirik. Və ən son olaraq isə biz artıq onu bir vizualizasiya qururuq. Ondan əvvəl bizim əgər çoxlu bir cədvəlimiz varsa, misal üçün hal-hazırda real iş rejimində biz bir məlumatı bir Excel-dən götürmürük. Müəyyən yerlərdən götürüb, bəzən text fayl olur, CSV fayllar olur, qovluqlardan olur. Hətta mən sizə indi bugün çalışacağım, göstərim. Saytlardan belə, online saytlardan belə biz məlumat götürürük. Yəni, bu zaman biz müəyyən bir toollar lazım olur. Keçək digər slayta. Bəli, mən Excel-in data analiz toollarını düşüncəmə görə müəyyən bir qrupa bölmək lazımdır. Mən də bunu iki qrupa böldüm. Bu da mənim real iş rejimində gördüyüm cari vəziyyətlə əlaqəli olaraq. Bu, known by everyone, unknown by everyone. Yəni, hər kəs tərəfindən bilinən və hər kəs tərəfindən bilinməyən. Belə desək, çox insan istifadə edir və yaxud da çox insanın istifadə etməkdir tullar. Bu, data analiz tullarını əsasən çox şahid olmuş olarsınız, görmüş olarsınız. Sitrovka'dır, filtirdir, condition formatting'dir, charts'dır, pivot tables'dır və table'lardır. Excel'in sheetlərində olan biz table'larımızdır. Və digər isə unknown by everyone. Yəni, bu what if analizidir, solver'dir, analiz toolbox'dır ki və power query'dən power pivot add-in. Burada add-in əlavə bir, yəni belə deyək, Excel'in əlavə bir proqram, əlavə bir alət. O nəzərdir və hər bir prosesin tam olaraq kiçik bir məlumat edilməyə çalışmışam. Mən vaxt getməsin deyə onlara toxunmam. Əsasən, query və pivotda burada qeyd elədiyim məsələlər toxunması istəyirəm ki, power query hər hansısa bir məlumatın, belə deyək, məlumatın çevrilməsi və yaxud da məlumatın hazırlama mühərrikidir. Power pivot isə
böyük həcimli məlumatı təhlil aparmaq və inkişaf edilmiş məlumat modeli fikri verin. Power Pivot'da biz indi irəlidə slide çəkdik, modeldən danışacağıq. Yəni burada hər hansı bir relation-dan danışacağıq, əlaqələrdən qeyd edəcəyik. Yəni Power Pivot'un siz görürsünüz ki, çox böyük bir funksiyaları var. Lakin hal-hazırda elə çox tətbiq olunmur, çox heyf ki. Və indi başlayaq ilk başlanğız Power Pivot'dan. Deməli belə, suallarımız what, why, when? Yəni nə, niyə, nə zaman? Bu suallara cavab verməzdən əvvəl istəyirəm ki, mən sizinlə ümumi bir məlumat verim. Necə ki, ilk yeni bir adam gördükdə, kimlə tanış olduqda, ilk olaraq onunla bağlı müəyyən bir fikir yaranmalıdır. Daha sonra biz onun daxilinə girib, daha da araşdırıq, daha da məlumatlarla. Və Power Query-də ilk məlumat sizə belə verim ki, Power Query ilk olaraq SQL Server hesaba xidmətlər qrupuna Terry Dehers, Amir Nets tərəfindən hazırlanır. Daha sonra 2010'da Ron Jarrett tərəfindən hazırlanan PC, yəni Project Crescent, iPara layihəsi adlandırılır. Həmin ildə də Excel-də ilk olaraq add-ins, yəni indi hal-hazırda Power Pivot-un olduğu vəziyyət, add-ins kimi, yəni bəzən çox Excel-lərdə yoxdur Power Pivot. Və 2016'dan etibarən Excel-də tamamilə Power Query inteqrasə edilir və pulsuz şəkildə istifadə edə bilirik biz bunu rahatlıqla. Və Power Query-də bizim irəlidə görəcəyimiz, hansı ki mənim sizə göstərəcəyim bütün proseslər müəyyən bir dildə, müəyyən bir, necə ki Excel-də funksiyalar olduğu kimi, bizim görəcəyimiz DAX-dır, məsələn, o da bir hesablamadır. Həmçinin də Power Query-də də bir arxada hesablama deyək, müəyyən bir kodlan yazılması, bu M-Language adlandırdığımız müəyyən bir kodlaşdırma şəklində gedir və bunun adı belə deyək, M-Language adlandır. Və M kodu Power Query-nin pərdəxası dilidir. Power Query-dən WhatsApp-la belə bir məlumat verə bilərik ki, bayaq da qeyd edilmiş kimi məlumat çevrilməsi və məlumat hazırlanmalı dedik. Yaxşı, tam olaraq nədir bu? Bu sayılır. Mənim bir qrafik interfeys olur ki, bu belə deyək, ayrı bir dünyaya keçiririk. Yəni Excel-in ayrı bir dünyası. Biz burada müxtəlif mənbələrdən məlumat ala bilərik. Siz belə deyək, Excel Challenge online formunun bu gün nə qədər olan hissəsində Excel-in müəyyən bir tullarına, hətta müəyyən bir hissələrinə toxundunuz, şahid oldunuz. Və orada formuların, əsasən formuların işləməyi gördünüz və öyrəndiniz və belə deyə, məlumatlandınız. Lakin burada artıq biz formularının dayandıracaq. Bizə formaya ehtiyac oldu. Excel artıq hər şeyi rahatlaşdırır. Excel artıq böyük bir datadan işləməyi və böyük bir prosesləri tətbiq etməyi bizə göstərir. Dediyim kimi, Power Query Redaktor vasitəsilə biz məlumatlar üzərində düzəliş edirik. Və bir çox məhsul və xidmətdə mövcud olduğundan məlumatların saxlanacağı yer, yəni Power Query-in harada istifadə olacaqsınız. Yəni siz Excel-də də var Power Query, Power BI-də də var və digər belə database-lərdə də olur. Biz indi onu irəlidə mən sizə göstərəcəm, əsasən hansı proqramdır. Və bizim yuxarıda qeyd etdiyimiz proseslər isə ETL əməliyyatı adlanır. Maraqlıdır. ETL nədir? Extract, Transformation, Load. Aşağıda da tərcüməsi qeyd olunur ki, məlumatların çıxarılması, çevrilməsi və yüklənməsi. Yəni, biz ilk olaraq məlumatlarımızı və qeyd elədiyim teksti, CSV, folder, web, internet, hətta Skype, Facebook və yaxud da fərq yox deyən online forumlardan və həmçindəki database-lərdən SQL bunu mütləq şəkildə qeyd eləməliyik. Biz məlumatlarımızı çəkə bilirik. Və daha çoxdur, biz bunu Excel-də tam şəkildə göstərəcəm sizə. Okey, sual yandır. Yaxşı, bəs extract nədir? Extract hansı prosesə daxildir? Bəlkə qeyd etdiyim kimi, data flow bu cloud versiyasıdır. Cloud bəzilərimiz üçün tanışdır. Mən cloud versiyasını tam dərinə girməyəcəm. Amma ümumiyyətlə deyim ki, yəni buludda işləyən Power Query təcrübəsinin məhsul agnostik xidmət versiyasıdır. Xeris CSV teksti isə bizim daim işlətdiyimiz fayllardır. Yəni, daim hər birimiz işdə bundan istifadə edir. Və folder. Çoxsunuz, mən öz iş yerimdə şahid olan və çox insan bunun əziyyətini çəkir. Müəyyən bir qovluqlarda məlumat çəkmək üçün biz VBA müraciət edirik. VBA-nın müəyyən bir üstünlüklər var, mən razıyam. Siz bununla da bağlı bizim VBA-mızda şahid oldunuz. Təşəkkür edirəm, Nurayna xanım ətraflı şəkildə sizə məlumat verdi. Lakin, VBA əsasən, bu mənim düşüncəm ki, müəyyən bir application yaratmaqda daha çox dəstək olar. Amma siz müəyyən bir data analiz prosesində iştirak edirsinizsə və hər hansı bir data analiz etsinizsə, siz də artıq da VBA-ya ehtiyac olur.
Siz hansı bir application yaratmışsınız ki? Yok. Size sadece Power Query ve hatta Power Pivot ve hemçinde Power View var ki bu artı bir ayrı mevzudur. Bunlar sizi, bu üçü birlikte sizi lazım kadar kifayet kadar məlumatdan təhsil edir. Artıq hər hansı bir əlavə ehtiyac olur. Və siz deyim ki, siz hər hansı bir formunu bilmənizə ehtiyac olur. Bəs transformation nədir? Transformation çoxdur. Mən bura, yəni bunun üçün iki dənə slide mən yaradım ki, ardarda mən sizə transformation, yəni bu təmizləmə proseslərini izah edeyim. Mən sadəcə göstərəcəm, ona vaxtımız çatmaz. Amma belə ümumi deyə bilərəm ki, bu alt qruplardır. Yəni onu düşünün ki, bu alt qruplardır. Manage column, reduce, yəni sətirlər vəz eləmək, sort of qadı, group by-dı, any column, yəni istənilən column üzərində əməliyyat görmək və column-un formatlarına görə də hətta biz daxil oluq. Yəni column deyə biz işləmirik. Biz column teksti, column number-dı, hər birinə ayrıca yanaşma edirik. Yəni bu xüsusi bir belə deyək prosesdir. Yəni siz düşünün ki, biz bir column-da bir məlumatı çıxartmaq üçün necə bir massive array funksiyonlardan istifadə edərək biz bir tekstə bir rəqəm çıxartması və ya hansı sonlara parçalanma seri. Yəni bu çətin prosesdə biz burada çox rahat və sakit eləyəcəyik. Çox rahat şəkildə eləyəcəyik. Və load nədir? Load da bayaq mənim qeyd etdiyim hansı ki artıq biz prosesləri tamamladıq və biz proseslərimizi tamamladıqdan sonra biz onları müəyyən bir bazaya, yəni müəyyən bir belə deyək proqrama 30 maliyyə. Bu Power BI-dir, Excel-dir və digər görünüşlü database, Azure bunlardır. Excel-də hal-hazırda mövcud olmasa, amma Power BI-da mövcud olan belə bir şey var ki, siz hətta sizin xeyli failiniz olsa da siz query-də düzəliş etdikdən sonra düşünün ki, siz lazımsız, yəni lazımsız table-larınızı siz artıq daxil eləmişsiniz. Sizdə hansı bir yük olmasın deyə bu Power BI-da mövcud amma Excel-də hal-hazırda deyə bəlkə də yeni versiyalarında mövcud olar. Yəni siz onu yükləmirsiniz və sizin artıq Excel-iniz böyük data işləməyə baxmayaraq yüklənmir. Bu çox gözəl üstünlükdür. Power Query-nin biz what sualına cavab verdik. Okay, nələrimiz qaldı? Why, when. Düşünürəm ki, bu hər kəsin beynində olan suallardır. Why bu demək ki, yəni biz niyə istifadə edirik? Niyə Power Query? Bizim bu qədər formullarımız var, biz bu qədər formula izahlədik, formatting dedik. Pivotumuz var, pivotda da çox üstünlüklər var ki, field items-dan bir kodlar yazırıq. Niyə? Why? Çünki Power Query hər ölçüdə və formatda ictimaiyyətə açıq məlumatlar daxil olmaqla geniş və fərqli məlumat mənbələrinə əlaqə qura bilməz. Yəni qısaca biz istənilən mənbəyə daxil ola bilirik. Bundan gözəl bir şey varmı? İstənilən mənbəyə biz qoşula bilirik. Və ən əsası, sizin hər hansı bir kodu öyrənmənizə ehtiyac yoxdur. Bir neçə cədvəli, faylları, qovluğu rahatlıqla manipülasiya edə bilirik. Yəni, oradan çəkilən məlumatı, yanlış anlamayın, oradan çəkilən məlumatı biz rahatlıqla manipülasiya edib, təmizləyib və birləşdirə bilirik. Cari və ya yenilənmiş məlumatlar tez bir zamanda yenilənmək üçün məlumatların bir kliklə yenilənməsinə imkan verir. Yəni ki, siz sizə ilk çətin gələn ilk olaraq prosesin mərhələsi, yəni başlanğıcıdır. Siz ki, qurdunuz, deyəlim ki, 3-4 dənə folderdə məlumat, qovluqda məlumat çəkirsiniz, 2-3 dənə Excel-dən çəkirsiniz, hətta saytdan da məlumat çəkirsiniz. Siz bir şirkətin satışı ilə bağlı geniş bir məlumat verməlisiniz və sizdə xeyirlaq bir proses var. Siz bu məlumatları çəkirsiniz, hal-hazırda biz məlumatların çəkilməsi və təmizlənməsinə danışırıq. İrəlidə daha da məlumatlar üzərində görməz prosesini danışacaq. Və query bizim həmin o məlumatlar üzərində gördüyümüz analiz, data analiz proseslərini gördükdən sonra artıq query bizdə elə rahatlıq yaradır ki, yəni manipülasiya edirik və onu biz sadəcə bir refresh düyməsinə bağlayırıq. Və düşünün, sizin Excel-inizi açırsınız, sizin Excel-inizdə heç bir data yoxdur, əlavə sheet yoxdur. Bir dənə dashboardunuz var. Bu məncə çox gözəl bir şeydir. Və əl ilə məşğul olmaq üçün saatlarca vaxtımıza da qənaət edir. Yəni, artıq rəhbərlik bizdən bir hesaba gözləyirsə, biz onlara saatlarla vaxt almamıza ehtiyac olur. İndi burada müəyyən bir əmmalar var. Bu da when sualının cavabını da qeyd edəcəm. İlk olaraq, nə zaman istifadə edilir? Böyük miqdarda məlumatlarla işləmək lazım olduqda. İlk olaraq belə deyim ki, sizin kompetensinizdə müəyyən qədər asılıdır. Hal-hazırda mənim, belə deyək, iki kompüter mövcuddur. Mənim digər kompüterimdə Excel-in yeni versiyasının Power Pivot aləti olmadığı üçün mən məcbur olaraq bu digər kompüterdə işləyirəm və bu
biraz belə deyək zəifdir. Buna görə də bu məndə hansısa bir proseslərin zəif getməsinə səbəb olacaq. Ona görə başlanıca qeydim ki, indən üzr istəyirəm. Və fərqli mənbələrdən məlumat idxal etdikdə, yəni public key deyir ki, dayan, sən digər bir yerə getmək istəyirsən. Gəl burada mən sənə dəstək olacağam. Nə lazımdır məndə var. Və həmçində daim təkrarlanan işlər ki var. Yəni siz fikirləşin ki, hər səhər tezən rəhbərliyə satış yollayırsınız. Müəyyən qrafik qurursunuz, rəhbər hər dəfə yeni bir şeysi. Onu düzdür, pivot table deyirsiniz. Amma pivot table-da nə vaxta qədər? O, hansı ki orada bir baza var. O sizin Excel-inizi yükləyir. Siz orada formalar var. Siz onu rəhbərliyə göndərirsiniz. Mən nə qədər şahid olmuşam ki, bizim rəhbərliyə göndərilən, yəni rəhbərliyə göndərilən məlumatlarda formal olduğu üçün məcbur iki Excel-dən istifadə olunur. Query deyək artıq orada deyən, ehtiyac yoxdur. Sən müəyyən bir yerə məlumatlarınızı əlaqələri yaradırsınız və prosesi manipulyasiya və istədiyinizdə manipulyasiya prosesini görürsünüz. Və ən aşağıda qeyd edelim ki, manipulyasiya prosesinin sürətlənməsindir. Və əlavə olaraq da bunu qeyd edelim ki, sizdə əgər kiçik bir hesabatlar varsa, onu sadə bir Excel-də eləməyiniz daha üstünlükdür. Çünki query daha çox yüksək əməliyyatlarla daim təkrarlanan işlərin işləmək üçün əlverişli olacaq. Düşünürəm ki, irəlidə göstərəcəm müəyyən məsələ, müəyyən belə deyək, öz dashboardumda qeyd edəcəm məsələdən sonra siz məni daha yaxşı başa düşəcəksiniz. Power pivot. Bəli. Demək olar ki, çox az adam tərəfindən bilinən, amma ki, çox adamın, yəni demək olar, hər kəsin gördüyü işləri görünməsində böyük dəstəkçi olan. Bəli. Query-də də qeyd edilmiş kimi ilk olaraq Power Pivot-dan tanış olaq, hansı ki What, Why, When sualına cavab verməsən. Power Pivot 2010-da SQL Server 2008L2 məhsul xəttinin bir hissəsi oldu. Yəni, bu insanlar nəzərdə tutular ki, SQL Server 2008L2 üçün bir məhsul xəttidir, yəni ona aid ediblər. Daha sonra Excel üçün Power Pivot və SharePoint üçün Power Pivot yəni daxil edir, yəni belə bir proses yaratmışlar. Məhsul SQL Server ilə əlaqəli olsa da, Excel üçün əlavələr hər hansı bir serverdən asılı olmayaraq və müxtəlif növ məlumat mənbələri istifadə edilə bilirdi. Power Pivot Excel 2016 standart versiyada mövcud deyil. Yəni, hal-hazırda düzdür. Mən indi hal-hazırda biz Power Pivot Excel-də istifadə edə bilirik. Query kimi inteqrasiya olmuyor. Çox kümək ki, rəldə inteqrasiya olunacaq. Yəni, Power Pivot-u mən sizə göstərəcəm. Müəyyən bir yer var ki, oradan daxil olub biz Power Pivot-u aktiv eləməliyik və bəzən dediyim kimi bəzi proqramlarda Excel-lərdə yoxdur. O da hansında yoxdur. Power Pivot Excel 2016 standart versiyasında mövcud deyil. Bəli, İlqar bən qeyd elədiyi məsələn versiyalarda həmçinin Office Professional Plus 2016. Demə olar ki, böyük şirkətlər daxil olmaqla çox belə deyək də minus gördüyüm bir prosesdir ki, Professional Plus 2016-nı götürmürlər. Hər kəs standarta. Və bu səbəbdən də Power Pivot demolar çox adama məlum deyil. Amma düşünürəm ki, bu cür webinarlarla biz başda Rəşad bəy olmaqla təşkil elədiyi Handex-in təşkil edildiyi webinarların dəstəyi ilə və düşünürəm ki, irəlidə də buna oxşar daha çox biz təkcə digər Microsoft-un məhsulları ki var ilk dəstə, ilk webinarda Qaçay bəy, hansı ki Microsoft-un Azərbaycan üzrə meneceri, nümayəndəsi Qaçay bəyin qeyd elədiyi geniş şəkildə digər məhsullar haqqında biz videolar hazırlayacaq. Və orada da biz onda görəsik ki, yəni Excel, həmçinin digər məhsullar, yəni Microsoft təkcə bunlarla bitmir. Bəli, keçək. Power Pivot-un What sualının cavabına. Power Pivot güclü məlumat təhlili aparır. Okey. Və inkişaf etmiş məlumat modellərdir. Bəli, biz məlumat modelini bilin, Power Pivot-da çox istifadə edəcəyik. Yəni, bunu bilin ki, biz çox istifadə olunacaq. Və məlumat modeli böyük, belə deyək, böyük mənbələrdən böyük həcmli məlumatları yığıb, məlumat analizini sürətli şəkildə eləyə bilirik. Yəni, məlumat analizini sürətli şəkildə eləyə bilirik. Və data modeli, yəni məlumat modeli, bir Excel iş kitabının içərisində əlaqəli bir məlumat mənbəyi. Mənbəyə quraraq, birdən çox cədvəldəki mənbə. Yəni, belə deyək, daha elmi dilində yox, başa düşən dilə deyim ki, yəni siz cədvəllə aranızda, cədvəllə arasında əlaqə qurursunuz. Siz müəyyən bir proje görürsünüzsə, yəni belə sadə düşünməyək, yüksək, daha yuxarı düşünək. Deyəm ki, böyük bir şirkətdəsiniz və
Hansı ki müəyyən xeyli datalar var və xeyli məlumatlar inteqrasiya olmalıdır, məlumatlar gəlməlidir, məlumatlar çəkməlisiniz. Və bu zaman, inan mənə, bu data model mərhələsi, hətta mən düşünürəm ki, manipulasiya mərhələsindədir əvvəldir. Çünki siz bilməsəz ki, hansı table hansına əlaqə olmalıdır, hansı məlumatın sütunu ortaq olmalıdır, yəni, belə deyək, relation eşitmiş olarsa, yəni, mənası əlaqələr. Bu əlaqələri düzgün qura bilməzsəz, siz səhərdən aşama qədər manipulasiya edin, səhərdən aşama qədər funksiya yazın, heç bir xeyri yoxdur, nəticəniz səhv olacaq. Relation nə deməkdir? Relation hal-hazırda bizim tətbiq elədiyimiz velikaplar. Hal-hazırda bizim tətbiq elədiyimiz indeksə, biz velikabı necə edirik? Orta bir sütun tapırıq, bir günlük tapırıq. Relation geniş elmdir, geniş mövzu daha doğrusu. Və bunu danışma inanmıyorum ki, vaxtımız o qədər kifayət edir. Ona görə mümkün qədər kiçik-kiçik az-az məlumatlar verəcəm. Bəli, mən iki dənə burada şəkli qoymuşam. Üzərində Excel yazılan, sadə Excel-də bizim görə biləcəyimizdir. Haradadır, mən deyim. Remove duplicate text column yerləşdiyi data tools, yəni data tools alt qrupu olan, data menüsünün data tools alt qrupunda olan relationlar. Relationlar nə vaxt aktiv olur? Artıq siz müəyyən bir datala yerləşdirdi, müəyyən bir əlaqələr qurduqda. Yəni, müəyyən bir, yəni, boş bir Excel görsə, o boş bir Excel-də relation aktiv olmayacaq. Bunu bilin. Bəs Power Pivot-da necədir? Power Pivot-un görüntüsü bu cürdür. Yəni, Diagram View. Burada 4 qrup var ki, Data View, Hidden Calculation Area, yəni hesablama hissəsi. Biz onu görürük. Diagram hissəsini gördünüz kimi Data və Mapping. Çox gözəl görürük. Mən bununla bağlıdır, müəyyən, bunun üstündələrini irəlidə müəyyən qeydlərimi deyəcəm. Okey, mən dedim ki, mən əgər izah edirəmsə, çox adamda sual yaranmalı ki, niyə Power Pivot? O ki, təhlil edir, qoyur edirəm. Yəni, Excel-də edirəm daha doğrusu. Niyə Power Pivot? Power Pivot-un Excel-dən müəyyən üstünlükləri var, müəyyən fərqləri var. Gəlin, baxaq. Misal üçün, task olaraq götürək. Müəyyən bir mənbələrdə məlumat daxil edəndə. Excel-də bəli, müəyyən bir mənbələrdən məlumatı daxil edirik. Amma sadəcə daxil edirik. Lakin Power Pivot deyir, yox, orada deyən. Sən təkcə daxil edilmək nədir? Sən həmçinin sütunları satırıq bilən, cədvəllərin adını cədə bilərsən, sütun adlarını dəyişə bilərsən. Yəni, daxil edilməzdən və sənatı müəyyən bir prosesləri görə bilərsən. Məncə bu gözəl bir şeydir. Və cədvəllərin yaradılması, cədvəllər iş dəftərinin istənilən səhifəsində yarada bilirik. Lakin Power Pivot-da cədvəllər sekmələr, yəni belə sekməli səhifələr şəklində. Yəni hər bir cədvəl müəyyən bir səhifə olur. Cədvəldəki məlumatları düzəltmək gəldikdə biz Excel-də fərdi hüceyrələrdəki dəyərlər, yəni sətirlərdəki hər bir sətir ayrıca yanaşa bilirik. Lakin Power Pivot dedik. Row context belə deyək. Sırf hər birinə, yəni sizin yazdığınız hər bir formula bütün sətirlərə təsir edir. Hesablama yaratmaq, mənim ən çox sevdiyim hissə buradır. Excel-də formulalardan istifadə olunur, düzdür. Sadəcə, belə bir şey var ki, Power Pivot-da DAX dili var. DAX dili mövcudur. Biz DAX dili vasitəsindən Data Analysis Expression irəlidə müəyyən misallar çəkəcəm. Çalışırsam göstərim, vaxtımız çatsa. Biz müəyyən bir hesablamanızı eləyə bilirik və üstünlüklərini irəlidə deyəcəm. Daha sonra biz burada belə üçün ayrıca bir menu yanaşma da var. Ayrıca bir alət də var. Hansı ki, siz KPI-yə göstərəcəyinizi yaratmaq üçün. Çox gözəl bir üstünlükdür. Və qrup məlumatlarda pivot cədvəlində biz sadəcə pivot cədvəlində qruplaşdırırıq. Amma biz Power Pivot artıq DAX vasitəsilə biz bunu qruplaşdıra bilərik. DAX-dakı müəyyən hətta DAX vasitəsilə biz tarix cədvəldə yarada bilərik. Okey. Düşünürəm ki, bu what sualına müəyyən qədər cavab oldu. Və keçən why sualına. Vay, niyə? Dediyimiz kimi, biz diagram view, bayaq göstərdiyim, yəni iki slaybın əvvəl göstərdiyim, biz vizual şəkildə, yəni onun vasitəsilə biz vizual şəkildə cədvəllərimizi görürük. Yəni orada iki cədvəl, siz bunu düşünün, bir 20, 30, 40, yəni bəzən SQL-də nə qədər cədvəl olur. Bu
bunu bu cədvəl arasında əlaqə qurulmasında hər hansı bir səhvin yol vermə hallarını demirəm sıfırlayır, amma çox qarşısını alır. Yəni düşünün ki, biz bunu Excel-də adi orada göstərdiyim menüdə tətbiq etməyə çalışsaq, biz bunu vizual olaraq görmədiyimiz üçün biz bilmirik ki, sütun hansıdır. Ola bilə bu sütun oxşardır, bu sütun eynidir və yaxud da bu tarix sütunuydu, bu nə bilim numerik sütunuydu. Bizdə özdə çox qəribə ki, əlaqə yaranır. Gəlir görür ki, hə, görürsüz ki, oldu. Amma gəlir görür ki, nəticə səhv çıxır. Ona görə səhvləri deməli azaldır. Power Pivot əlaqələr qurmaq üçün lazımı qədər vaxtımızı azaldır. Bu yəni başlıca olaraq bunu deməliyik. Və ən əsası Power Pivot 2 GB qədər olan faylları dəstəkləyir. Yəni 2 GB qədər olan faylları siz əlavə edə bilərsiniz. Və yaddaşda isə 4 GB qədər məlumatla işləməyə sizə şərait yaradır. Məncə bu gözəl bir şeydir. Məncə bunu öyrənməyə dəyər. Və birdən çox məlumat mənbəyindən məlumatları ithal eləmə, birləşdirmə imkanı yaradır. İndi sizə bir şey deyəcəm. Siz mən query-dən danışdım, sizə bir sual yarandı. Mən buna əminəm. Query-də məlumatı ithal edir də, məlumatı birləşdirir, hazırlayır. Bəs bunun nə fərqi oldu? Bunun əsasən fərqi burdadır ki, bəli, query-nin belə deyək, olmaz səbəbi mənim bəyək edirəm ki, manipulasiya proseslərinin çox olmasıdır. Power Pivot'da o qədər proses yoxdur. Yəni, Power Pivot sizə o tərəfdə o qədər dəstəkləmir. Siz müəyyən bir istədiyiniz kimi exit datanızdan davrana bilməyəsiniz. Amma Power Pivot'da da təmizləmə prosesi var, əlbəttə ki. Lakin Power Query-də, Query-də data model yoxdur. Yəni, data modeling hissəsi yoxdur. Siz Power Pivot'da siz gedişatı görə bilər, və prosesləri izləyə bilərsiniz. Müəyyən proseslər nədən yanır, hardan gəlir, necə olur, yəni və orada müəyyən düzəlişlər edə bilərsiniz. Və gəldik ki, Power Pivot'u niyə istifadə edirik? Biz orada DAX-lardan, yəni hansı indi Excel-də istifadə olunan DAX-lardan istifadə edirik. O şərait bizə yaradır. Və DAX-ların da belə bir funksiyası var ki, bu sahədə maraqlananlar məni çox yaxşı başa düşər, Time Integer. Lori dildə belə desək, sizin günlük satışlarınız olur. Müəyyən bir aralıqda müqayisə verirsiniz. Bunu Excel-də formuladan eləyə bilərsiniz. Amma çətin. Lakin measure qeyd olunan, yəni time integer funksiyalar varsa, biz Excel-imizi nə beyni doldurduq, nə prosesləri zəiflədirik. Və hətta bunu biz avtomatlaşdırırıq. Artıq bir dəfə bir refreshə bağlıdır hər şey. Dediyim kimi, burada prosesin çətinliyi başlar. Öyrənib tətbiq etmək. Siz ki, qurdunuz, artıq orada bir şey. Sizin o hesabatdan işiniz qutardı. Müəyyən bir arada bir yoxlamaq, o da ki, müəyyən qədər dəyişiklik, yeniliklər olsa. Bəs nə zaman istifadə olunur? Burada da demək olar ki, istifadə olunur. Power Query-dən biraz eyni yanaşma yaxınlaşacağım. Təkrarlı hesabatları avtomatlaşdırmaq üçün, fərqli mənbələrdən məlumat ithal eləmək üçün və əsas olaraq, birdən çox cədvəlləri qarşılaşdırıb əlaqələr qurmaq üçün nəhəng datalar üzərində sürətli şəkildə işləmək üçün. Yəni, biz Power Pivot'dan Power Query'nin düşünürəm ki, müəyyən qədər bir fikrimiz, müəyyən bir qədər bir düşüncəmiz yarandı. Yəni, hansı ki, beynimizdə biz onu canlandıra bildik. Yəni, belə deyim. Reporting Presentation, yəni, burada gördüyünüz kimi mənim hazırladığım bu reportingdir və mən orada müəyyən bir vizualını göstərdim, qeyd elədim və burada isə sonra təqdimatımı belə sonlandırmazdan əvvəl, dashboard-ıma keçməzdən əvvəl bu bizdən əlaqə saxlamaq üçün müəyyən sosial şəbəkələrimizdə, hətta bizim videolarımızda bundan sonra YouTube-da daxil olunacaq. Siz YouTube-a qoşula bilərsiniz və bizi izləyərək bundan sonraki Excel, Microsoft-un digər məhsullarına da tanış ola bilərsiniz. Və düşünürəm ki, siz görəsiniz ki, yəni təkcə Excel-lə bitmir Microsoft. Daha da gözəl üstünlükləri, daha da gözəl. Hətta Excel-in belə daha da gözəl üstünlükləri var. İndi icazələrinizlə mən paylaşım eləmək istəyirəm. Aha. İlk olaraq öz hazırladığıma toxunmaq istəyirəm. Müəllim, prezentasiya görsənir hələ.
Aha, bildim. Şimdi paylaşacağım. Yeniden paylaşım. Excel görseniz. Hala yok, hala yok. Paylaşın zahmet olmasa. Paylaşmışım olabilirsin. Meğen gider gezidir ona göre. Olur. Düzenim. Ben indi Excel açılana kadar mənə də məlumat vereyim. Hansı ki vaxt ikisini biz qarşısına ala. Mənim bu göstereceğim dashboardda hansı ki paylaşımda. Biz əsasən mən qurduğum müəyyən bir dünya Kaggle'dan götürmüşəm. Kaggle platformasının belki de aranızda müəyyən tanış olanlar var. Kaggle'dan tanış olanlar var. Orada mən dünya 2016-cı ilə aid məlumatlardır və orada ən xoşbəxt ölkələr başlıqlıdır. Ən xoşbəxt ölkələr başlıqlıdır və orada müəyyən hansı ölkələrdir bu qitəyə görə dəyişib, qitəyə görə qeyd olunub. Onları göstərəcəm. Bir saniyə. Okay. Okey. Evet. Düzdür, mənim bir tane problem oldu. İndi Excel sana gidelim, mən saytdan bağlı. Biz indi buradaki sayta da daxil olmağa çalışacağız ve burada məlum herkesin tanıdığı Wikipedia'dan bağlıdır. Burada Wikipedia'da müəyyən müddət illər var, 2014-2013. Biz burada müəyyən bir hissəsini götürəcəyik. Ama burada əsas məqsəd bizim ən xoşbəxt ölkələrin müqayisə eləmək. Yəni bunlar nələrlə daha çox fərqlənir. Burada da prosesə müəyyən fərqli yanaşmalar eləyəcəyik və bunu biz götürmə məlumatları buradakı tablolardan istifadə edib manipulyasiya prosesini görəcəyik. Okay. İndi bunu dayandıraq. Aha, açılır. Okay, açılsın. Bunu sonra mən paylaşımı dayandıracağım indi. İlişmə olmasın təzdən. Ve hemen daha sonra teksti failimize koşulacak. Teksti failde de belə deyək, müəyyən sırf oradaki məlumatları götürəcəyik. Ve ümumiyyətlə bütün prosesleri gördükten sonra, Kaggle'ın məlumatı götürdükten sonra biz, aha, əla. Daha sonrası biz keçib, biz onu Power Pivot'da müəyyən qədər kiçik de olsa, belə deyək, əsas sizə prosesi göstərməkdir burada. Emeğin kadar size göstermiş olacağım ki Power Pivot'ta hansı prosesi. Rəşad Bey deysen görsen de düzeldi. Okey. Bəli, bəli, düzeldi. Aha. Üzülür sayın. Bu biraz dashboard'dur. Mənim komitemle alaqalı olacak ki. İlişmə var. Çox güman ki bizi çox yormayacak bu. Bəli, bu gördüğünüz kimi bu bizim dashboard'umuzdur. Burada biz dünya üzere göstermiş ki, yani dünya haritasında bizde ülkelerde hansılar daha çok hoşbəxtdir, belə desek ve ne kadar doğrudur bunu diyebilmem ama seçilen ülkelere baksak yani real olabilir. Real olabilir. Ve hatta biz bunu alt gruplara bölmüşük. Yani alt gruplar üzere de gitmişik. Bu da ilk olarak gördüğünüz kimi en hoşbəxt ülke Norveç götürülür. Yani 2016'ın datasına göre Kaggle'da ve herkese de məsləhət görürüm. Ve biz burada müəyyən bir slice adını seçim de edilir ki, əsasən Avropadır, haradır, hansı bir. Bu gördüğünüz kısaca məlumatları mən dashboard səviyyəsinə gətirmək üçün müəyyən bir proseslerden keçmişim. Müəyyən bir proseslerden keçmişim real olarak ve həmin proseslerde query'ni, ilk olarak query'ni istifadə edilmişim. Bəli, ilk olarak query'ni istifadə edilmişim ve hansı proseslere yani üstünlük verip onu göstereyim de size. Okey. Demek şimdi kese bir tane boş bir Excel açacağım. Ben. Okey.
Bəli, bu gördüğünüz boş bir Excel'dir. Yəni, mən belə deyim, tam olarak oradaki vizualizasiyonu quranmayacağım. Mən hətta orada xəritəni ayrıca qurdum, qurmalıdım Excel'de VS'ye göre. Ve belə deyim, o prosesi vaxt etmək istəmirəm. Çoxumuz işten gəlmişsiniz, bilirəm, yorğunsuz. Əsas ümumi bir məlumatınız olsun. İlk olarak query'ye haradan girik? Gəlin buradan başlayalım. Query'ye data menüsünde, bu gördüğünüz Excel'de yeni versiyadır, onu deyim. Yəni yeni versiyadır. Get data. Sizdə isə çox güman ki ortalıqda olacaq. Yəni orta hissədə olacaq. Get data hissəsindən biz burada seçimdə baxın. Fikir verin, mən bayaq qeyd elədiklərimi bu yəni görüntü olaraq da görürük ki biz from file var. Görün, hətta mən çox az bir hissəsini demişəm orada yer tutmasın deyə. Database-də var ki, həddi-hüdud yoxdur. Azure var, online servislərimiz var və digər servislər var. Hətta bizim query-ləri belə query'lerimiz ki var, o yaradacı, onları bile birleştirebiliriz. Çok güzel bir şeydir. Ve vaxt itirmeden ilk olarak biz keçek online servisten, benim bayağı size özür istedim, diğer servislerden ki, biz webden məlumatı daxil edelim. Bəli, webden məlumatı daxil edelim. Mən bayağı sizi, size daha doğrusu saytda bu məlumatı göstərdim. Bəli, bu məlumatı göstərdim. İndi o açıldığı müddətcə mən də həmin özüm əvvəlcə hazırlamışam o linki. Bizim ona vaxtımız getməsin. Bəli, mən indi linki kopyalarım. Ola bilsin ekranda görsəmiz. Sadəcə sadə bir text faylında link götürmüşəm. Burada hansısa bir fərqli bir yanaşma yoxdur. Aha. Hal-hazırda indi loadın gedir. Bəli, ekranda görürsünüz çox güman ki, mənə yazdı ki from web. Yəni mən bura bir link verəcəm. Siz girin, deyəlim ki turbazdır və yaxud da çalışın orada bir table olsun, yəni bir cədvəl vəziyyəti olsun. Yəni məlumat götürəcəyiniz bir şey olsun, onu demək istəyirəm. Və okey edirəm və məlumat artıq query gedib webdən məlumatı yəni çəkməyə çalışır. Mənə bir ekran, bir pəncərə gətirəcək ki sənin götürə biləcəyin məlumatlar, yəni sənin hal-hazırda olduğun vəziyyət, cari vəziyyət budur. Bir 5-10 saniyə indi açılsın bu. Və mən həmin orada hətta sizi özü sizin üçün, yəni rahatçınız üçün, yəni düşünün də görün nə gözəl bir alətdir ki, sizin rahatçınız üçün həmin o saytdakı table-lardakı var, ben birinci olarak Google'u göstərdim sizə, Google'daki, onları ayrı-ayrı table-lada salacaq. Yəni sizdə heç bir şey lazım olur. Mən onu müəyyən kodlaşdırmada, yəni kodlaşma proqramları var ki, Python'da və yaxud digər proqramlarda tətbiq edə bilərsiniz. Okey, amma Excel-də mümkündür. Niyə də olmasın? Müəyyən bir hissədir. Bəli, mən götürəcəyim isə table 1-dir. Yəni, əraziyə görə. Çünki mən əsas ərazidir. Burada siz hər bir götürə bilərsiniz. Və transform load, o demək ki, Excel-i yüklə, mən deyirəm, yox. Gəlin, birinci transform eləyək. Bəli, indi bizə ən əsas, yəni prosesin ən əsası, ən əsas nöqtələrindən olan Excel-in query-nə tanış olaq. İnanam ki, bu webinara baxanların çoxsu bu anı gözləyirdi. Çoxsu bu anı gözləyirdi. Bəli, query-də gördüyünüz kimi 4 üst qrup var. Home, Transform, Add Column, View. Əslində, onların adları sizə izah verir. Yəni, deyək ki, nə üçün bu başlıqlar var. Bəli, mən gördüyünüz kimi açıldı. Və ilk olaraq, kiçik bir prosesdə eləmək istəyirəm. Dediyim kimi, vaxt azlığı var. Burada transformda müəyyən bir proseslər var. Any column, mən bayaq dediyim text column, number column. Yəni super, super bir şeydir. Mən home-a girirəm və burada mən nə edəcəm? Reduce row. Yəni ki, sətirlər əvəz eləmək. Saxlaya bilərsiniz. Gəlin, bax fikir verin. Keep rows-da nələr var? Duplikatlara qədər, siz errorlara qədər işləyə bilirsiniz. Və reduce row-da nə var? Mən gəlirəm ilk olaraq remove top row. Yəni ki, mən başdan səti siləcəm. Niyə siləcəm? Çünki mənim fikirin datada məndə bir uyğunsuzluq var. Mən datanı səliqəyə salmalıyam. Bəli. Burada məndən istəyir iki dənə sətri ən başdan. Mən deyirəm ki, dünya yazılan sətir və ikinci, hansı ki Avropa İttifaqı yazılıb, onları xarş edirəm sil. Yəni, mənə lazım deyil. Çünki o məndə məlumatı belə deyib pozur. Və sizə də əsas toxunacağım bir nöqtə var ki, siz məlumatı daxil edən kimi, query məsələni başa düşür və promote sizə change type. Yəni ki, burada apply step-lə var ki, bu mütləq bura fikir verin. Burada bir də onu deyim ki, Ctrl Z işləmiş.
Yani Ctrl Z dilesi bir şey yoktu. Burada her addım izlenir, her addım burada gedir. Ve siz burada beğenmediğinizi silebilirsiniz. İstediğiniz prosesin proseste dayanıp oraya yeni bir adım atabilirsiniz. Yani başka ne istiyorsunuz belediyede? Burada ben diyelim burada bir 20-30-40 tane attım ve Excel'de ne kadar kontrol edebilirim? Bunu bir özünüz düşünün. Excel'den işleyenlere seslenin. Hem uzağı bir ne bileyim 5 tane, 10 tane. Belki sonra da hiç olmuyor. Ben ne kadar hiç edememişim. Ben Query'den tanış olduğundan sonra artı ben düşündüm ki ben hiç formada ihtiyaç yoktum. Ben hatta istedim ki ben Query'nin dahilinde M language'de bile yazmağı üstünlük tutacağım. Belli sildim. Artık mende data da demo olarak hazırdı. Ve burada mende yerleri verip birinci mende ihtiyacı yoktu. Düşünüyorum ki ihtiyacı yoktu. Ve burada bile bir şey var. Rəqəm hissəsi. Bu rəqəmdə fikirin change type. Düz özü mənim üçün change elədi. Yəni type'ını düzeltdi. Ama ki səhv düzeldi. O da nəyə görə? Okey, abış için düz düzeldi. Ama ödeme, yəni ki daxili məhsul ki var. Onu düzgün göstermek. Bu rəqəm olmayı daxil. Biz o zaman prosesde bunun probleminin əsası nədir? Mən onun üzerine toxunda görürüm ki, burada əsası nöqtələr var. Biz bunu müəyyən bir belə deyək, əvəz eləmələr eləsək, düşünürəm ki, problem aradan qalxacaq. Bəli, burada replace values çoxumuza Excel'de tanışdı belə deyək, bu proseslər. Hər hansısa bir yəni problem olmur. Bir saniye. Düşünürüm ki, belə, baxın, aha, mən sizi bunu görmənizi istedim. Fikir verin, bəzilərində error oldu, bəzilərində error olmadı. Nəyə görə? Çünki burada problem yandı ki, bizim bir, yəni milyon olan ki, onun qabağında nöqtə var olmamalıdır. Onu demək istedik, yəni orada bunun olmağı düzgün deyil. Ona görə error verdi. Yəni hansı ki, mən bayaq type'ını dəyişmişim. Ona görə replace value eləyək. Bu komputerden komputerde değişebilir, onu da deyim. Olabilir siz bəzilərinizi yoxlayırsınız. Kimi de virgülden götürür, kimi de nöqtədən götürür. Yani değişebilir. Hatta ben bunu diğer bir komputerimde eləmişdim. Baxa görə necə olacaq. Əla, əla. Mende virgülden götürdü. Onu da ne daha düzeltmedi, o artık Windows'un öz daxili. Yüzlerine girip değişebiliriz. Bəli, ben bunu düzelttim artık ve ben burada girip ne edirəm? Query'nin adını değişelim. Yazıram ki, əraziyə. Bəli, əraziyə göre düzelttim. Dedim ki, bu prosesler çok uzundur. Hatta ben kiti götürürüm, ona göre axıra kadar gitmeyeceğim. Ama ben istedim ki, esas şeyleri göstereyim. Bəli, indi gəlin. Baxın, ben Query'den çıkmıram. Artık ben Excel'den vidalaşıram. Ben deyirəm ki, ben Query'de bütün proseslerimi görəcəm. Gəlin burada New Source'a, Home menüsünde New Source'a ve fail yerinden ben tek CSV götüreceğim. Çok güzel. Yani tek CSV ile işleyebilirsiniz, istediğinizle işleyebilirsiniz. Okey. Ve burada cümlenki ekranda görsənir. Size dünya miqyası adlı failim var. Ben bunu ayırmıştım. En varlı 10 ülke. Bunu ayrıca götürdüm. Ben düşündüm ki en varlı 10 ülke, en hoş bir 10 ülke dahilinde var mı? Yani bunu da hazırladım. Bu bir datadır. İsterseniz bunu sonradan sizden paylaşarız. Bunu mümkün olsa söz ki ben bunu daha dəqiqləşdirə biləcəyəm. Ama yani videolarımız YouTube'da paylaşılacak. Siz de ben hatta belə deyək, onun linkini de cuman ki düşdü kamera videoya. Linkini de paylaşmışam. Bəli. Gördünüz teksti faili gələn kimi artık özü həmin fail, həmin tekstinin birinci formatı müəyyənləyir. Deyir bu hansı formatdadır? File origin. Yəni hətta deyir ki delimeter. Yəni siz bunu nəyinə ayırmısınız? Ola bilə xəttdən ayırmısan, ola bilə virgüldən və sənə 200 dənə sətir versən deyirsən, yox mən bütün data setimi bir. Mən burada şübhələnirəm ki aşağıda nəsə problem var. Yəni ola bilsin orada nəsə problem var. Və mən nə edirəm? Burada ən yaxşısı heç nə seçmirəm. Heç nə seçməyəndə artıq belki de orada müəyyən bir seçimler var, ama artık ona vaxt itirməyək. Ve düşünün, benim datam budur. Baxın, kolum 1, kolum 2, kolum 3. Benim sütun başlıqlarım bunlardır. Məni tanımadı, yani sütun başlığını götürmədi. Çox güman ki, orada müəyyən bir problemler var ve biz bunu düzeltməliyik. Ve benim datamı tapdan, tap da bilirsiniz, yani o kifayet elədi ki, ayırdı. Yani ölkələr ayrıca sütun, ödəyimi ayırsın. Okey. Mən deyirəm, bəli düzdür, düz yanaşma eləyirsiniz. Əla. Bəli, məlumatlar açılsın. Bir 5 saniyə bu da açılır. Əla, tez açıldı. Qəşəng.
Bəli. İndi gördüyünüz kimi məlumat da gəldi. Bəli, dünyanın ən varlı ölkələri budur və ölkələr İsveç, Avstriya, Niderland. Bəli, bunlardır məlum məsələ. Gəlin biz yenə də RumorBros-dan. Yəni dedim ki, query-nin çox manipulyasiyası var, amma heyf ki, onlar hər birinə toxuna bilmirəm. Mən 2 dənə götürürəm. Nəyə görə 2 dənə götürürəm? Gəlin bunu baxaq. Əgər 3 dənə götürsəm sütun adlarım gedəcək. Yəni ölkələr ödəmə sütun adları gedəcək. Mən 2 dənə götürdüm. Okey elədim. Nə qaldı? Ən başda ölkələr ödəmə gitti. Əla. İndi yaxşı. Siz soruşacaqsınız ki, axı bu yenə dəyişmədir. Bu səhv olacaq. Ölkələr sütun adı amma sizdə burada görünür ki, cədvəlin başlığı kolon 1 yaz. Yox, niyə elə düşünürsünüz? Bunun da yolu var. Gəlin siz birinci olaraq transformda. Bəli, Microsoft'un ən üstünlüğü odur ki, sizə bir yerdə yox, bir tətbiqini 2-3 yerdə sizə sunur. Bunu ən azından sadə Excel-də də görmüşsünüz. Baxın, mən bir transformda eləyə bilirəm. Table-da böyük bir şəkildə göstərim və həmçində transform, home-un transform hissəsində eləyə bilirəm. Bəli, use first row as it is. İngilizcə tərcüməsi birinci sətri başlıq kimi istifadə edirəm. Bu qədər sadə. Okey, indi belə bir sual yanım. Hər şey əladır da, bəs ödəmə yeni səhvdir. Problem deyil, onu da düzəldə. Excel-də tanış olduğumuz mərhələ olan text to column, amma mənə o lazımdır. Mən burada görəm ki, datam kiçidir, ola bilər, standart bir şey ola bilər. Mən deyirəm ki, gəl biz bunu müəyyən bir rəqəmli, müəyyən bir şeydən götürək. Bunun da ən rahat yolu number of character. Yəni, mən ən rahat yola gedirəm. Yəni, mənim üçün, bəlkə də kim üçün də digər fərqli rahat ola bilər, o sözsüz. Və mən nə edirəm? Yəni, bu deməkdir ki, burada split column da vardı, bayaq birinci gün extract da vardı. Split column-da mən seçirəm left, yəni left də var, right də var və repeat deyil, o deməkdir ki, hər sizin seçdiyinizin ortadan, yəni nə qədər seçsək 3, 3, 3, 5, 5, 5, 1-ə gedəcək. Mən soldan seçirəm 5 dənə. 5 də deyil, yox. 3, 6, boşluqdan belə boşluq da var, 6-dan seçdim. Ayırdı. Daha sonra istəsə saxlayın, mən saxlamıram və seçdim. İndi mən rəqəm eləyəcəm, amma eləyəməliyəm. Nə eləyəməliyəm? Birinci boşluğu silməliyəm. O da formatda trim prosesi bizə dəstək olacaq. Aha, bir saniyə, yox bu. Gəlin, bunu yaxşı edib replace-ini eləyək. Okey, düzdəldi, əla. Və bundan sonra isə biz artıq bura yəni, ABC yazılan hissəsi ki, və burada həmçində mouse-un sağ düyməsini basaraq, void number eləyə bilərik. Əla. Bu da prosesdə həll olundu. Və gəlin, biz digər bir mərhələyə baxaq. Bizim digər failimizə baxaq. Aha. Və bunu da sadə olaraq göstərəcəm sizə və daha sonrası Power Pivot-a keçəcəm, orada göstərəcəm və onunla da sonlandırma düşünürüm ki, çünki vaxt 11 işləyib, çox gec olmasın. Yəni, dünya miqyasımıza giririk. Aha, bir saniyə, özür istəyirəm. Mən promoy faili seçim, Excel failimi seçəcəm. Çünki folderi seçsəz, bayaq səhvən girdiyim folderi gördünüz, heç bir folder açmalıdır. Burada daxili açılır. Yəni, folder qovluğun içinə girə bilirəm. Baxın, burada dünya miqyasıdır, desktopdur. Biz burada dünya miqyasının içinə girə bilirik. Amma bayaqkəndə amma qovluq gəlir. Yəni, o da nə üçündür? Siz qovluğu seçirsiniz və müəyyən bir qovluqda olan failları append edir, birləşdirir. Bəli. Əhali sayı üzrə burada import edək. Bu sadə bir Excel-dir, yəni Excel faydı, Excel X faydı. Okey, 1-5 saniyədə bu açılır. Yəni, burada da artıq biz bir Excel faylımızı daxil edəcəyik. Kiçik bir proseslərlə tanış olacaq. Bəli, açılır. Bəli, burada gördünüz ki, burada yazıb table və əhali sayı. O demək ki, mənim Excel failimdə bir dənə sheet var, əhali sayı. Bir dənə də table-ım var, sırf hansı ki, mən onu cədvəl şəklində gətirmişəm. Mən məsələ görəm ki, belə Excel-ə qoşulanda bütün şəkildə failinizi table-a gətirin. Bu, sizin daha dəqiq tapmanızı və məlumatı itməmək üçün vacib bir üsuldur. Yəni, vacib nöqtədir. Belə dedim kimi. Bəli, table-ı seçdim, okey elədim və indi açılsın.
Ve burada da bəli, gördüğünüz kimi asıldığı məlumatlar. İlk olarak tablemiz adınızı dəyişir. Burada müəyyən bir nüans var ki, müddət şəkildə sizin prosesin table oturan kimi adını dəyişir. Bu da əhali sayıdır. Əhali sayı. Okey, yazılar tam düşmədi. Belə yazıq, heç nə olmaz. Əhali sayı. Daha sonra okey, əla. Daha sonra isə baxaq ki, burada nədir problemlər? Burada bizdə problemlər nələrdir? Birinci olaraq lağımsız sütunlarımız var. Okey, lağımsız sütunlarımız varsa biz bunu silək. Və hətta bunu da silək. Yəni hansı ki kolum 2 nədir? 1849. Bu da bizə lağımsızdır. Əla. Və ilk sətrimizi silək. Düşünürüm ki, ehtiyac yoxdur. Və burada da hansı ki sıralama verib. Yəni bu dataların bəziləri götürülüb saytdan və yaxud da oradan ona görə. Bu iki verim burada rəqəm özü oturdu. Mən qeyd elədim axı, proses oturan kimi düşür. Özü rəqəm dəyişir. Amma burada tarix məsələsində bəli, tarix də artıq özü tanıdı, özü formatı bildi və oturdu. Bu qədər rahat, sadə. Və son olaraq da ən son olaraq da burada bizim xoşbəxtlik reytingi var ki, bizim CSV faylımızdır. CSV faylında biz müəyyən bir toxunaq. Dediyim kimi burada proses başlanğıcında müəyyən bir uzunluq ola bilər. Amma ki bu çətinliyi belə prosesi başa düşür. Yəni burada düzdür, biz kompüterin sürətində rolu var. Əlbəttə ki, kompüterin sürətində problem olsa bu bizim üçün daha tez ola bilər, daha tez baş verərdi. Bəli, burada da CSV faylıdır. Komu. Nəyə görə komu? Çünki CSV məlum məsələdir ki, bizdə sətirlərdə vergüllə yazılır. Və siz düşünün ki, query artıq CSV-ni görən kimi deyək, hə, bu, biz bunu vergüllə ayıracaq. Və bu da Western European, yəni ki, sırf o dildə, yəni bu hər bir type-ın, tekstin və yaxud da siz necə adlandırırsınızsa, onun bilməyən bir dili var ki, onunla tanıyır. Bəli, burada da proseslərdə müəyyən qədər baxıram. Burada nədir problem? Mən müəyyən bir problem görürəm ki, ən böyük, siz bunu filtrlə də edə bilərsiniz, onu da deyim. Və buradakı filtr nə üstünlüyordur ki, siz burada verəcəyiniz filtr artıq bir addım kimi bura sağ tərəfə düşür deyə, daha sonra siz yenidən, məsələn, biz Excel-də filtrdən çıxıb təzədən filtr verir. Yəni, belə bir proses olmaq. Artıq o filtr onu tanıdır. Həmişə də sizdə çıxacaq məlumat o filtrə uyğun çıxacaq. Və burada fikir verin, ayrılma var. Split kolumdan mən by delimeter seçirəm. Mən burada hansı ki ayrılmalıyım. Çünki region aydın var. Aha, baxın. Yəni, query artıq siz demədən deyək ki, mən anladım. Bunu mən iç occurrence eləyə bilərəm. Çünki məlum məsələ ki, burada bir dənə, iki dənə məlumat var ki, onda arasında bir dənə xətt gedir. Bəli, ayrıldı. Burada adlanda düzəliş eləyə bilərik hətta. Və baxırıq, görürük ki, burada müəyyən bir məlumatlar var. Hamısı da bizim deyək, change type vasitəsində oturub. Və gəlin bir də transform tərəfindən biz müəyyən bir maraqlı hissəyə toxunaq ki, rounding. Biz round edirik. Round Excel-də bildiyimiz round funksiyasıdır. Baxın, belə deyək, mən heç bir funksiyanı bilmirəm və mən sadəcə tətbiq edirəm. Çox rahat və çox net. Gördüyünüz kimi çox əla. Bu da nədir? Bu data bizdə, burada hətta family bunlarda qalıb. Çox gözəl bir datadır. Mən bunu müəyyən bir təlimlərdə istifadə eləmişəm və çox güman ki, istifadə eləyəcəm. Yəni ki, sizə belə deyək, xoşbəxtli datası verir. Hansı ki, bunu da o vaxtı hal-hazırda istifadə edirlər, amma bizdə köhnə versiyasıdır, yəni köhnə məlumatlardır. Bəli, happiness rank var və artıq bir məlumat da hazırdır. Və group by, burada gördünüz, add column, buralara girişmirəm, bunu siz özünüzdə baxa bilərsiniz. Və qutardıqdan sonra nə edirəm? Close and load-dur. Bəli, mən deyim olar ki, müəyyən bir qutardım, mən query-ni, prosesləri bitirdim, manipulasiyanı bitirdim. Və indi, belə deyək, mən indi onu Excel-ə yükləyəcəm, amma Excel-də arxı, yəni onun arxı beyninə gedəcək. Və harada olacağını mən sizə göstərəcəm. Burada artıq məlumatda arxa beyində olduğu üçün sizdə çox az bir yer tutacaq. Normalda məsələn bu fayl mən düşünürəm ki, ən azı 1 MB tutmalıdır, ən azı. Yəni 1 MB-nin çox. Yəni mən təxminən dedim sizə, aha,
Gözləyək. Koli proses, ümumiyyətlə, load olma prosesi biraz vaxt ala bilər. Problem deyil. Okey. Bu proses bitdikdən sonra, artıq biz bunu load elədikdən sonra, programa keçəcək Power Pivot'a menüya. Menüya baxacaq. Və həmin menüda isə biz sadəcə müəyyən bir DAX-dan tanış olmağı planlaşdırırıq. İnşallah. Ay Allah. Hala, baxın, görün belə bir şey çıxdı. Mən nə edirəm? Burada table eləyə bilərsiniz, yəni Excel-i yükləyə bilərsiniz. O yüklü, pivot table, chart, promo pivot table keçə bilərsiniz. Mən only grid və bu. Baxın, add this data model. Yəni data model bizim bayaqdan da qeyd etdiyimiz data modelə mən tətbiq elədim. Yəni bir tərəfdən bu proseslər elə sırf Q&A-nın özü ən azı 2-3 dərs keçirilməli bir mövzudur. Çox geniş bir mövzudur. Baxın, ekranın sağ tərəfi görünürsə, görürsünüz, düzdür, birincinin adını səhv qeyd eləmişəm, səhv üçün. Artıq məndə məlumatlar query, queries and connection yazılan hissə var ki, orada düşür. Artıq məlumatlar orada loading olunur. Yəni, bu çox gözəl bir şeydir. Yəni, normal sürətli komputerdə bu sizin saniyələrə qədər düşəcək bir prosesdir, saniyələrə qədər. Və belə deyək, artıq məlumatım oturdu. Bəli, qutarır demək olar. Retrieving data, yəni ki, proses gedib. Yəni, bu mənim Excel-imdə heç bir yer tutmur. Mənim bir arxada, beyində o qalır. Mən bundan mən istifadə edəcəm. Və yuxarıda isə, bu yüklənən qədər yuxarıda isə göstərim. Power Pivot burada menüdə var. Görürsünüz, Power Pivot. Məndə bu aktivdir. Bu sizdə necə aktiv olacaq? Sizdə də belə deyək, biz onu Options-dan göstərəcəyik, Options-dan və Options-dan biz həmin indi mənim fayllar gedir. Gördüyünüz kimi, xoşbəxtli reytingi 150 sətir, əhali sayı və relation. Artıq deyək ki, əlaqələrimiz qurulur. Yəni, əla. Gəlin, belə deyək, üzr istəyirəm. Aha, əla. Power Pivot'un ilk olaraq, mən düşünürəm ki, bu webinarda çox böyük bir minus olar ki, mən sizə bunu göstərməyim. Customize this ribbon, belə girik. Yəni, çox yuman ki, çoxunuzda yoxdur, aktiv deyil. Burada add-ins, yəni biz nə dedik? Power Pivot add-in. Bəli. Və burada siz, belə deyək, mənim ekranda üzr istəyirəm, bunu belirləyim. Aha. Və burada girirsiniz Excel Add-ins, gördüyünüz kimi Excel Add-ins var. Excel Add-ins-də bizdə analiz toolbox-lardır ki, biz hansı ki oraya girmirik. Bir saniyə, mən yanlışlıqla girdim, özür dilərim. Com Add-ins. Qəşəng. Gördüyünüz kimi Power Pivot var. Burada artıq mənə siz də hara girirsiniz, Add-ins hissəsini girib burada Power Pivot gördünüzsə, deməli sizin Excel-iniz yeni bir sədir və onu da quş qoyub aktiv edirsiniz. Və Power Pivot menüsü bu KPI-də bizim danışdığımız KPI-lardır. Bu measure-lardır, hansı ki DAX-lardan danışıdır. Və detect bizim relation-lar qurur. Və təlimi, belə deyək də, sonlandırma üçün bunu da açaq və ümumi göstəri verim. Və bir dənə DAX-ı sizlə birlikdə yazaq. Dashboard geniş bir prosesdir. Mən onu bilməyəm, bir misaldan göstərə bilmərəm. Amma əsas prosesi görün, yerini bilin. Dashboard qurmaq rahat bir proses olacaq sizin üçün düşünürəm. Bəli, indi Power Pivot da açılsın. Bəli, görürsünüz, biz necə qeyd elədik? Power Pivot dedi ki, səkmələr şəklində olacaq. Bəli, bizim datalarımız, hansı ki biz bunu Excel-də elə şitlərdə və yaxud da table-larda deləyə bilərdik, belə bir şit içində deləyə bilərdik, amma burada səkmələr. Bəli, buyurun, bu da Power Pivot. Baxın, servislər var Home-da, database-dən. Hətta burada digər bir servislər də var, connection-ləm var və bizim bayaq qeyd edəmiz, inanın mənə, slicer-larda mən ən çox istifadə edəyim bu olur. Yəni, mən girirəm, slicer-larda istifadə edəyim, bəzən aylar səhv düşür məlumatlar. Mən bu sort by column, sort by column-la istifadə edəyim, mən slicer-larımı düzəldəm. Yəni, bu da güman ki, istifadə edənlər mənim tam olaraq edəyimi başa düşdülər. Və dizayn hissəsi var, çox əla. Burada müəyyən advanced hissəsi var. Geniş bir elimdir. Mən sonlama... Bəli? Görüntü donubda heç nə görsənmir. Aha, bir saniyə. Okey, problem deyil.
Ha, belə qeyd olduqda mümkün qədər. İndi görsənir mənim. Aha, indi görsənir, bəli. Ha, problem deyil, hələ olsa. Yəni, query-ni gördünüzsə, pivot-un hələ ki, əsas yerini görmür, onsa keçməmişik. Bəli, bu gördüyünüz menüdür, bu design dedim, advanced dedim. Yəni, bunu məsələ görəm ki, daha da daxildən. Ümumiyyətlə, bizdə belə deyək ki, Handex daxilində də təlimlər keçirilir ki, burada query-ni pivot-u siz təlimlərə qoşularaq daha ətraflı məlumatlar ala bilərsiniz. Yəni, bunu da qeyd eləməliyəm. Diagram view-ə girək. Bəli, bizim təlimin belə deyək, ən başlıca ürəyi diagram view. Okey, açsın. Evet. Bəli, bu diagram view-dur. Bunu biraz genişləndirebilirsiniz. Ve burada gördüğünüz gibi bizim datalardır. Ve bu datalar arasında müəyyən bir biz belə deyək, əlaqələr ve benim hal-hazırda indi burada vaxt ikisi olmasın diye. Biz burada misal üçün deyək ki, mənim bir ölkələrlə ya da kontinentlər arasında əlaqə qursa, buradan götürüb məlumatı bura daxil eləmək kifayət edir ki, indi bu, amma unik olması vacib rolanıyor. Burada ola bilsin unik olmayacak, çünki müəyyən ölkələrdə təkrarlanmalar olur. Amma bu nə qədər doğrudur, yəni bu tam elə doğru məlumat olmayacak. Sadəcə siz burada müəyyən digər cədvəllərdən istifadə edib qura bilərsiniz. Yəni bu hal-hazırda bizim belə deyək, relationlar qurduğumuzdur. Burada fikir verirsiniz 1-0'dır. Bu demək ki, ən varlı 10 ölkədə məlumatda təkdir. Ölkələr üzrə məlumatda, yəni unikdir. Burada isə dublikatdır. 1-0 yoxdur, bir ulduz səsi və ox işarəsi onu göstərir ki, məlumat hardan hara gedir. Hardan hara bağlanır. Bunu bize gösterir ve en son olarak da pivot table'dan diyelim ki biz malumatlarımızı kurdu. Orada pivot table'ın gözüzmeyen sular vardı ve biz burada artık oradan power pivot'tan biz daxil oluruq. Yani ihtiyacı oldu power pivot'tan daxil oluruq biz Excel'imize. Fikir verisi Excel'de hansısa bir şey yoktu. Baxın, ben anha diye eşlenememişim ve buradaki query'ni de görmek için data'ya girirsiniz. Query connection, baxın, gizlettim, açtım. Ve pivotun da hazırdır. Ve en son olarak müəyyən bir DAX'ı yazmak istedim. Gəlin sadə bir DAX'ı yazaq. DAX'ı necə yazılır? Add measure. DAX ayrıca bir elimdir. Belə deyək. DAX calculate column hissəsi var. Hansı ki biz onu power pivot deyə bilərik. Burada müəyyən bir sütun yazılır. Müəyyən bir düsturlar vasitəsilə. Bir de measure'lar var ki, hansı ki yer tutmayandır. Burada add measure elədikdə ekranda güman ki görürsünüz. Eğer görmüşsünüzsə qeyd eləyin. Ekranda da gördüğünüz gibi müəyyən bir mijil. Baxın, check DAX. Relationship görsənir, Bəli. Relationship görsənir ekranda. Okey. Çox sağ olun, məlumat verdiyiniz üçün. Bu ola bilsin, dəyişir axı. Biz yeni bir pəncərə açılır, yeni bir pəncərə Orada gəlir. Paylaşım eləyəndə, o şey ekranı paylaşın ki, nəyə keçsə eləsəz, o görsənir. Okey. Aha, problem deyil. Gəlin de. Aha, görsənir. Görsənir, sadəcə siz dediğiniz kimi eləyək. Opsiya ekranı paylaşaq. Okey. İndi görünür. Aha. Bəli, yəni onsuz da ki, prosesin Aha, dibinin gördüm. axarındayıq. Aha, təşəkkür edirəm Rəşad bəy, məlumat verdiyiniz üçün. Bəli, burada da biz hal-hazırda müəyyən bir məlumatları yaza bilərik ki, funksiyalar fərqli-fərqlidir. Biz burada measure-ın adını yazırıq. Mən yazıram, məsələn, cəmləyirəm. Müəyyən bir adla qeyd edə bilərik. Yəni toplam yazı fərqi yoxdur. Daha düz olsun. Toplam ÜDM. Aha. Və yazırıq biz bura. Sadəcə sum funksiyonundan istifadə edirəm. Və çox güman ki, bəzən seçmişik. Calculate. Mən sum yazan kimi artıq gördünüz ki, məlumat gəldi. Mənə deyir ki, qardaş, sən hansı table-ı istifadə edirsən? Mən deyirəm ki, mən ÜDM-i toplayacağım. Ona görə mən adını səhv qeyd elədiyim ÜDM milyon ABD bunu götürəcəm. Ve birleştirelim. Ve burada da formatını artık buradan veririk. O number. Ve burada bu ise virgül ayırmak için. Okey. Okey. Evet. Ve artık iki verin burada düştü. FX toplam ödeme. Gelin. Value sesinden bunu atak. Ela. Ve ülke sesine de. Ve bu kadar sade, bu kadar net. Güman ki, mənimle razılaşırsınız ki, mən hər hansı bir funksiyadan istifadə eləmədim. Və güman ki, mənim o göstərdiyim, hələ ki, mənim ən sadə, yəni ən sadə vəziyyəti göstərdim
sizə hətta bəzən özüm əlavə elədim. Ən sadə şeyləri göstərdim. Yəni heç bir funksiya istifadə eləmədim. Yəni bunun ən çətini bir də ən rahat. Və gördüyünüz kimi mən measure yazdım. Measure onu qeyd edim ən sonlara. Heç bir yer tutmur. Hər hansı bir proses. Məsələ görür ki, calculate kolumun hər hansı bir kolum yatmaqdansa çalışın measure-lardan istifadə edin. Measure-larda xeyli üstünlüyü var. Bunu da təlimlərimizə qoşularaq siz ətraflı geniş məlumat əldə edə bilərsiniz. Bu da Handex tərəfindən təşkil olunur. Hansı ki Handex-in hal-hazırda data analitikanla bağlı geniş təlimləri var. Rəşad Qurbanovun təşkilatçılığı ilə. Bəli, məndən bu qədər. Güman ki, müəyyən qədər fikir bir təəssürat yarata bilmişəm. Çox sevindim bura dəvət olduğum üçün, burada mən öz fikirlərimi bölüşdüyüm üçün. İnşallah gələn görüşlərdə gələn yeni bir fikirlərlə, yeni bir məhsullarla qarşınıza çıxarım. Rəşad bəy, söz sizdə. Təşəkkür edirəm Allah verən bəy. Mən təşəkkür edirəm. Adresləri olan Power Query və Power Query haqqında bizə məlumat verdiniz. Orada çox kiçik bir nüansı vurğulamaq istəyirəm mən sizə. Daha doğrusu, əlbəttə. Biz bu deyək də, videonu YouTube kanalımıza yerləşdirəcək, bundan sonra da baxanlar olacaq. Demək, ola bilər ki, sizdə Allah verən bəyin başa saldığı kimi Power Query bölməsi həmin hissədə olmasa, çünki köhnə Excel versiyalarında Power Query orada yerləşmir, ümumiyyətlə onu əlavə olaraq belə deyək, Microsoft-dan yükləmək lazımdır. Onun üçün, deyək, mən paylaşım ekranı. Bizim YouTube kanalımızda onunla bağlı bir video dərs var. Yəni, əgər sizdə o alınmasa, Allah verən bəyin dediyi kimi, girib həmin videonu izləyərək, əvvəlcə Power Query, Power Query aktiv edib, sonradan, belə deyək, dərs izləyə bilərsiniz. Bu hissə axırda düşdü. Qeyd eləməniz yaxşı oldu. Əməkdaşlar daha da ətraflı məlumat alsın. Çox ki, mən indi hər kəs axtarır bəlkə də bu Excel-də harda da Power Pivot. Bir saniyə. Demək belə. Baxın, Handex səhifəsində burada Power Query və Power Query ilə bağlı iki siyahı var bizdə. Hansı ki, bu da bizim bir dərslərlə bağlı layihələrimizdir. Bu videoların ilk dərsi Power Query və Power Query-in quraşdırılması və sazlanması ilə bağlıdır. Hansı ki, bir borda həmin ad seçilən alətləri, Excel-in əlavə adreslərin quraşdırıb və sazlaya bilərsiniz. Okay. Demək belə, yəni iştirakçıların sualları varsa, bir 5 dəqiqə ayıraq iştirakçıların suallarına. Bəli, bəli, əlbəttə. Gələnlərlə bağlı nə sualı varsa. Buyurun, bu suallarınızı qeyd edə bilərsiniz. Mən də təşəkkür edirəm. Görəm, çoxlu təşəkkürlər yazıb. Çox sağ olun. Ümid edirik ki, bu, dəlim bu, belə online forum hər biriniz üçün faydalı olub. Bu video dərsi sonradan YouTube kanalımızdan izləyə bilərsiniz. Təşəkkür edirəm. Yeniliklərin tətbiqini də təşəkkür edirəm. Bu sonuncu idi. Bəli, Zəhra xanım, bu sonuncu idi. Excel-lə bağlı. Amma Microsoft-un analitika ilə bağlı, həmçinin digər analitika ilə bağlı, analitika alətləri ilə bağlı bütün forumlar olacaq. Sırf ekspertlərin, mütəxəssislərin iştirakı ilə. Gələcək planımıza var. Mən slaytlarımı yadda saxlaya bilmirəm. Nədən ola bilər? Necə yadda saxlaya bilmirsiniz? Yəni, belə deyək də, kompüteri yükləyə bilmirsiniz, yoxsa səfət ondan gələyək. Xeyr, XLCAP, Excel 2016-da yox, XLCAP, yalnız və yalnız Excel 65, boş 65 versiyasında bax. Ümumiyyətlə, İlqar müəllim bugün başa saldı bütün funksiyalar. Excel-in standart versiyalarını yoxdur, Excel 2016, 2019, 2013.
hamısı 365 versiyasının, 365-in daha doğrusu ödənişli versiyalarında var. Çünki Microsoft'un məhsulları həmçinin tələbələr üçün də var. Hansı ki tələbələr 365-dən ödənişsiz yararlana bilərlər. Amma o adı çəkilən funksiyalar orada yox. Yalnız ödənişli versiyalarında var. Tamam, sonra. Okey. Sual yoxdursa, Sinan xanım sualını dəqiqləşdirək sonra. Siz də sağ olun. Slide hazırlayan və saxlamaq istəyirəm. Saxlamaq, sabah hansı bölməyə düşüb bilmirəm və saxlanmanı ekrana gətirə bilmirəm. Bunu belə eləyə bilərsiniz əslində. Yəni, Ctrl F deyəndə direktor olaraq verməlidir hansı belə qovluqda saxlayırsınız. Və yaxud da o görünməsə belə, yəqin siz belə eləyirsiniz. Mən bildim nə deyirsiniz, OneDrive da gedib saxlayır. Amma orada Ctrl F olanda aşağıda papka belə deyək də qovluq seçmək olur. Və yaxud da əgər elə olsa belə boş bir prezentasiya PowerPoint faylı açıb, orada Open'a klikləyib, Open'a klikləyəndə son yadda saxlanılan belə deyək də faylları göstərəcək. Hansı ki, həmin hissədən baxa bilərsiniz. Bir dəqiqə, mən açım. Bir saniyə. Excel üzərindən göstərəcəm. Bax. Baxın. Yəni, dediyiniz kimi bir məsələ olsa, əgər boş bir Excel faylı açıram, faylı açandan sonra fayl menüsünə daxil oluram və bunun içərisində burada open deyə bir hissə var. Baxın da open. Ki, eyni şey Microsoft'un bütün məhsullarında var. Faylın içərisində baxın burada today, yesterday var. Yəni ən son yadda saxlanılan Excel faylları burada göstərilibdir. Ki, sizdə də bu ən son yadda saxlanılan PowerPoint fayllar olacaq. Burada klikləyirsiniz. Burada klikləyəndən sonra həmin fayl açılacaq. Həmin fayl açılandan sonra F12-ni basıb save as eləyə bilərsiniz. İstədiyiniz qovluğa. Ümid edirəm, mən sizi izah edə bildim bu məsələyə görə. Tamam. Okey. Mən də təşəkkür edirəm. Can keçək indi nəyə? Təsadüfi seçmə yolu ilə 5 nəfəri seçəcəyik. Allah verən bəy, mən sizdən xahiş edirəm bu məsələdə mənə kömək edəyəsiniz. Mən adlar çəkdikdə siz iştirakçılar arasından baxarsınız ki, həmin iştirakçı cari dövrdə bizim forumumuzda iştirak edir ya yox. Çünki həmkə 5 nəfər keçəcəyik. Əgər 5 nəfər iştirak edirsə, onlardan biri olacaq. Yox, əgər onlardan heç biri cari dövrdə iştirak edəmirsə, 6-cı seçilən şəxs bizim qalibimiz olmuş olacaq. Tamam. Demək, həmin seçilən yoldaşda bu üç təlimdən birinə 100%, 50% və 30% endirim qazanacaq. Hansı ki, həmin şəxs özü seçəcək, hansı təlimi seçəcək. Tamam, bir dənə sual var burada. X-Lookup Excel 2016 versiyada ancaq qazanılır. 3.65 almaqsız. Yəni, zaten 3.65 ödəniş almaq lazımdır. Yəni, əgər 30-65 almət deyəmsə, deməli, mən onu dəyişmə əldə edirəm. Tamam. Gəldim indi Excel faylımı açıram. Excel faylının içərisində yenə. Mən buradan köhnə qalib gələn yoldaşları çıxartmışam. Yalnız yeni yoldaşlardır. Demək ki, 3 nəfər seçəcəyik, təsadüfi seçimin yolu ilə. Artıq seçmənin hansı formada keçirilməsini hər biriniz yəqin ki, bilirik. Amma gəlin onu yenidən təkrarlayaq. Burada bir təsadüfi seçmə yolu ilə bir funksiya yazacaq. Hansı ki, funksiya bizə nəyi verəcək? Funksiya bizə buradakı ən birinci, yəni 1 ilə ən sonuncu, yəni 876 arasından bir təsadüfi rəqəm çıxardacaq. Və həmin rəqəm də uyğun olaraq qarşısındakı, misal üçün, 5 seçildisə, qarşısındakı adı gətirəcək bura, burada yazacağımız funksiya. Qarşısındakı WhatsApp nömrəsini gətirəcək bura, burada yazacağımız funksiya. Qarşısındakı e-maili gətirəcək bura, burada yazacağımız funksiya. Yəni necə? Bax, yazıram mən. Bərabərdir rank itibin. Gən rəqəmlərə baxaq əvvəlcə. Rəqəmlər 1 ilə 876 arasıdır. Bərabərdir
rank between yazdım. 1 876. Baxın, 781 çıxartdı mənə. F9-u kliklədikcə rəqəmlər dəyişir burada. İndi cərəyan funksiyanı yazıram bura. Cari dövrdə yazacağım funksiya, bax buradan çıxacaq ad mənim qalibim deyil. Çünki mən hələ funksiyalarımı yazmamışam. Maksimum dərəcədə şəffaflığın belə deyək də tam təmin olması üçün funksiyaları canın yanında iştirakçıların gözü qarşısında yazırıq. Belə, bərabərdir VLOOKUP yazıram. VLOOKUP dedim, buradakı nəticəni gətir. Hardan tap? Buradan tap. Mənə ikinci sundakı, yəni adı gətir. Okey. Sonra. Bunu gələn sağa çəkək. Sabitləyək. Sabitlədi. Burada bir kimi yerinə yazıram. Qalın, B1. B1 zaten mənə iki verir. Okey. Bunu sağa çəkəndə adı səkilən iştirakçının telefon nömrəsini və e-mail indəsini soğur. F9-u kliklədikcə adlar dəyişir. İndi nə edirik? Mən F9-u basılı saxladım. Basılı saxlamadan sonra cari dövrdə buraxan kimi gələn ad soyad mənim birinci qalibim olmuş olacaq. Fariz Zayev. Allah verən bəy, zəhmət olmasa yox, Reardus Fariz bəy cari dövrdə bizim forumumuzun iştirakçısı ya yox? Və yaxud mən yaza bilərsiniz. Bir saniyə. İştirakçılara basın orada. Axtarış search bölməsi var. Oradan axtara bilərsiniz. Fariz bəy, əgər siz buradasınızsa, zəhmət olmasa məlumat verərsiniz. Mən faylı burada görə tapa bilmirəm. Özür istəyirəm. Ola bilsin. Necə? Faylı hardan araşdım? Aha. Sən. Tapa bildiniz. İndi axtarım. Okey, Fariz Zayət yoxdur. F9, ikinci, Mələk Babayeva. Mələk xanım istəyirsiniz bizi. Mələk Babayeva da yoxdur. Okey, F9. Nurlan Qafarov. İstəyirsiniz Nurlan bəy. Nurlan Qafarov da yoxdur. Dördüncü, Mələk Abuşova. Mələk Abuşova da yoxdur. Nurlan Qafarov Nurlan Qafarov burada təlimdə olmalıydı mən bilən. Okey. Ruslan Məmmədov. Ruslan bəy daha hazır iştirak edir. F9-u klikləndən sonra qarşımıza çıxan ad qalibdir. F9. Aha, üzr istəyirəm Rəşad bəy. Bəli. Rəşad bəy. Bəli, bəli. Siz deyin, mən baxım indi. Yəni biraz kompüterlə bağlı olaraq keçdi. Ona görə kömək eləyəmədim. İndi zəhmət olmasa deyin, yəni okey, ikinci elə iştirakçıya keçəcəyik. Elə ki, digərlərinə siz baxarsınız zəhmət olmasa. Tamam. İkinci qalibi seçək. Okey. Can belə deyək. Bəhruzan Əhmədova buradan Ctrl-Z, Ctrl-Alt V dedim. Value bura. Ctrl-Z ilə çəkartıcaq. Aha, deyil. Yenidən yazaq. Yəni 406 yazaq. Ok, Bəhruzan Əhmədova qalibdir. Aha. İndi gəldik nəyə? Yenə eyni funksiyanı yazıram. Bərabərdir, rank between 876. Bərabərdir, run between yazdım. 1 ilə 870 arası arasından təsadüf rəqəm çıxar. Bərabərdir, VLOOKUP. Sağ düymə. Table, bu table. Və ikinci sınırdakı məlumatı gəlir. 0. Enter klikləyəndə Xədicə Rızayeva. Xədicə xanım. İşləyirsiniz bizi. Xədicə xanım yoxdur. Tamam. Siz mənə deyin, mən sizə deyəcəm kimlər var. Nazirə Məmmədzadə. Hal-hazırda Nazirə xanım da göstərmir. Okay. Yoxdur.
iştirakçı sayı həm sonuncu təlimdir, həm də biraz gec olduğuna görə çox az qalır. Bəli, bəli. Biraz uzandı. Səkinə xanım. Bir saniye. Səkinə xanım da yoxdur. Tamam. Namik Ömeroğlu. Yoxdur. Okay. Hal-hazırda. Minaya Hüseynova. Yox. Yoxdur. Tamam. Qazimiz Nəzrin İbrahimovadır. Nəzrin xanım. Kimsə? Qalimiz Nəzrin İbrahimovadır. Yoxdur, Nəzrin xan da yoxdur. Mən görürsəm. 50% endirim qazanmasından başqa təbrik edirik. 84-cü qrafikdən baxaq. Aha. Nəzrin burada funksiyonu buradan azad elədim, amma burada qaldı. Nəzrin xanımın ekranda olduğunu tapaq. 605 bir nəfərdir. Nəzrin İbrahimova bir nəfərdir. 605. Nömrəsinin sonu 01-dən bitər. Ona görə gələk buramı manual 605 yazar. Çünki mən nəyə görə belə oldu? Mən F9-u kliklərsəm, baxın, bu dəyişəcək, bu yox. Çünki yalnız buranın bu hissəni funksiyadan azad elədim. 605 yazdıq. Okey. Xeyr, yoxdur Zəmlə xanım. Yəni, belə deyək də, biz 5 nəfəri seçirik. Eğer 5 nəfər yoxdur, artıq 6-cı qalib olmuş olur. Yəni, toplaq olmasın deyə. Tamam. Gəldi indi sonuncu, yəni 30% indirmə. Yenə də bərabərdir. Rambutin yazdım. 1 ilə 876 arasından təsadüf rəqəmlərdir. Bərabərdir. Yazdım. Buradakı nəticəni tap, burada tap, şimdi üstün sıfırda, enter edəndə, Elton Şikarlı, Elton Bey, seçdik. Aha. Elton Şikarlı, yoxdur. Tamam, F9, Emil Burhanov. Emil, yoxdur. Tamam, F9. Süreyya Sulaymanzadə, Süreyya xanım iştirak edir hal-hazırda. Yox, Süreyya xanımda da çıxmır. Okay. Yoxdur. Ümid Qurbanov. Hal-hazırda evlətdən rastlaşmadım, yox. Tamam, Fariz Əsədzadə. Çox cümanın ki, siz qeyd ediniz kimi, axşama qaldı, yazdım, qalıb, yoxdur. Okey, sonuncu iştirakçı, yəni F9-dan sonra qalib olacaqda, Nərciz Hüseynova. Nərciz Hüseynova, aha. Var. Belə yoxdur, desəm. Tamam. 653-cü iştirakçı, Nərciz Hüseynova. Nərciz xanımı 30% indirim münasibəti ilə təbrik edirik. Hər üçün təbrik edirik. Bizdən yararlanmaq üçün, belə deyək, bizim sosial şəbəkə hesablarımıza yaza bilərlər. Və onu da qeyd edin ki, indirimin istifadə müddəti bir həftədir. Yəni, bir həftə boyunca bizdən əlaqə saxlayaraq indirim istədiyi, belə deyək, ekranla bağlı paketləri aidiyyatı belə deyək, indirim üzrə əldə edə bilərdim. Okey, bugünkü forumumuz bu qədər. Əgər iştirakçılardan kimsə sualı varsa verə bilər. Sualınız yoxsa artıq yekunlaşdıraq. Dərslərin video qeydlərini YouTube kanalımıza yerləşdirəcəyik Zəmlə xanım. Yəni, YouTube-da sadəcə Handex yazmağımız kifayətdir ki, bizim YouTube kanalımız orada görsənmiş olacaq. Biz təşəkkür edirik Zəmlə xanım.
Çox sağ olun, siz də qoşulduğunuz, qatıldığınız üçün. Bu kimi layihələrimiz davam edəcək. Bununla yanaşı hal-hazırda YouTube belə deyək, kanalımızda da bu kimi layihələr var. Okey. Təşəkkür edirik hər birinizə. Sağ olun, salamat qalın. Növbəti layihələrimizdə görüşənə dək. Sağ olun.